Salam, məntiqdən magistrolda keçirilmiş sonuncu sınağımızın izahına başlayırıq. Artıq bu həftədən etibarən həm məntiq, həm informatikadan sınaqların izahını bu kanaldan da izləyə bilərsiniz. Deməli, vaxt itirmirik, ilk olaraq başlayırıq. 1-ci sualımızdan daha sonra isə keçmiş olacağıq yavaş-yavaş növbəti suallara. İndi hərflərin sırası dəyişdirmiş sözləri bərpa eliyərək fərqli sözü tapmalıyıq. A variantında birbaşa bir də yanına yazmıram. Şifahi olaraq demiş olacağam. Zəngilan yazılıb, B-də Xocavənd, C-də Kəlbəcər, E-də Cəbrayıl. Bunlar bilirsiniz ki, bizim işğaldan azad olmuş torpaqlarımızdır. Qarabağda yerləşir bu rayonlarımız, amma Daşkəsən Gəncə Qazax bölgəsinə aidddir. Daşkəsən Qarabağdan olan rayonumuz deyil. Yəni doğru cavab olmalı D variantı, fərqli variant. Tapdıq ilk sualda, tez sürətli bir şəkildə keçirik növbəti suala. Növbəti sual hesab əməllərindən olan bir sualdır, əslində Göz önündə olan sual olsa da, mən biraz addım atdım, bütün hərfləri də tapmış olacam hal-hazırda sizin üçün. İndi biz bilməliyik ki, alt-alta vurmadan nələrdən istifadə edirik. Görürük ki, burada MNA-nı vurub M8 iki rəqəmli ədədinə vurmanın qaydasından istifadə edib, axırda da alt-alta toplayıb nəticəni yazıb. Düzdür? İndi bilirik ki, vurmanı eləyəndə əmrimiz nə edirik? Görürsüz yuxarıdakı üç rəqəmli ədədi ən sağdan başlayaraq burdakı rəqəmə vururuq yazırıq düz xəttin aşağısında. Düzdür? Yəni MN A-nı 8-ə vurub alındırıb 4190 neçəsə. Elə burdan cavabı görmək olur da, tez cavabı deyək. Baxın, nəyi 8-ə vursaq 4000-ə gedər çıxar? 500 neçəsə 8-ə vursaq 4000-ə çıxar da 3 olaraq, düzdür? Ona görə düşünürəm ki, M burada 5-dir. Yəni 500 neçəsə 8-ə vuranda gedib 4000-ə çıxmış olacaq. Görürsüz M N 5 olduğunu ilə ən başdan mən tapmış oluram. Amma yenə tam formada görməyimiz üçün addım-addım indi 1-1 yazmış olacağam. Deməli M N A-nı 8-ə vurub yazıb 490 neçəsə, sonra da M N A-nı M-ə vurub yazıb N6 N0 4 rəqəmli ədədində. Sonra da nəticələri alt-altə toplayanda yekun nəticəni hasili tapmış olub. Düzdür? İndi başladıq. Ən birinci məsələ üçün deyək ki, baxan kimi nəyi tapa bilərik? N-i. Necə tapırıq? Biz bilirik ki, burdakı 2 burdan dəyişmədən birbaşa hər zaman aşağıya düşür, düzdür? Və yoxdur, lap 2 olmasın, başqa rəqəm olsun. Hər zaman bilməliyik ki, sonda yazılan burdakı hər hansısa bir rəqəm dəyişmədən elə burdan aşağıya düşmüş rəqəmdir. Ona görə baxan kimi deyirik ki, N en 2-dir. N-i götürdük, yazdıq 2. Düzdür. Bundan sonra bayaqcı məsələ. N2-li lap burada da yerinə yaza bilərsiz, burada da yaza bilərsiz. Harda N görsə də yerinə yaza bilərsiz. Sələlik yazmıram. İndi bayaqcı məsələyə qayıdırıq. MNA-nı 8-ə vurub dedik ki 4192 alınır. Düzdür? İndi o demək idi ki biz MNA-nı 8-ə vurub 4192 almışıqsa, 4192-ni də 8-ə bölsək MNA-nı alacağıq da, düzdür? Acəb bir məsələ. Deyək ki, x-ı 5-ə vurub 20-nə alırsızsa. Düzdür? X-ı tapanda nə edirsiniz? Bu 20-ni 5-ə bölürsüz, x-ın nəticəsi tapılmış olur. İndi burada da 4192-ni birbaşa 8-ə bölsək, elə nəyin ki, m-i, hətta burdakı n-i də, a-nı da birbaşa çıxarmış oluruq. İndi 8-ə böləndə 41-in içərisində 8 5 dəfə 8 eləyir 40. Dura 1 gəldi bura çıxandan sonra 9-u saldıq aşağıya. 19-un içərisinə 8, 2 dəfə 8, 16 çıxanda 3 qaldı. İndi 2 də 3 də aşağıya. 32-nin içərisinə 8, 4 dəfə. 4 dəfə 8, 32. Burada qaldı axırki 0. Nə olmuş oldu? M oldu 5, N 2, A da 4. Görürsüz bayaq N 2 olaraq elə tapmışdıq. Davamını yoxlamaq istəsəzsəz, M-ons da 5 tapmısınızsa, burada da 5 yaza bilərsiz. Yəni n 2-dir, burada da 2-dir. 6-6-nə Alt, toplayaq görək buranı verirmi? Yoxlasaq, görürsüz 2 düşüb aşağıya, 9 ilə 0-ın cəmi 9, 1 ilə 2-nin cəmi 3, 4 ilə 6-nın cəmi 0 yazdıq, 1 yadda, 2 bir də yadda 3. Yəni hər şey hər baxımdan qaydasındadır. Mənə doğru cavab oldu, M5 B variantı olaraq işarədik, gedə bilmədim, keçirik indi növbəti suala. Mən bazarın qədər biraz bəzi sualların üzərinə qalmağa çalışacağam, hər kəsə aydın ola bilməsi üçün. Əlləriniz var ki, deyək ki, bir dəfə burada proqramı keçmisiniz. Əlləriniz var ki, tam sıfırdan başlayırsınız. Ona görə də biraz yavaş-yavaş deməli oluram. Bəzi şeyləri ki, onsuz da proqramı keçən tələbələr sürətli bu savallara ötrə bilərlər və yaxud da dinləmək istərlərsə, sağ yuxarıdan açar hissəsindən videoya 2x sürət verib Məni biraz sürətli də danışdıra bilərlər. Düzdür? Deməli gəldik növbəti suala. Analoji əlaqəyə uyğun olaraq düzgün variantı seçməliyik. İxtilojiya deyə də bilmədim yenə. Dilim dirmə dolaşdı bu gün. İxtioloqiya. A, indi oldu. Balıqlar haqqında elmdir. Nə cinayət, dedektiv haqqında elm deyildi. Düzdür. Oğura A variantını atdıq. Uyğun bir variant axtarmalıyıq. Ne ippologiya göbələklər haqqında elm kimi verilib burada, amma ippologiya atlar haqqındadır. Ona görə bu da getdi. Göbələklər haqqında mikologiyadır. Ra keçdik C variantına kinologiya, kinolar haqqında elin formasına verilib. Xeyr, kinologiya itlər haqqındadır. İt olsaydı bura doğru olacaqdı. Bu il qəbula düşmüş sağ forması. Deməli, C-ni də atdıq. İndi D variantında histologiya hüceyrələr haqqında elmdirmi? Bəli, histologiya yerinə qədər hər şey yuxarı ilə uyğunluq təşkil edir. Hüceyrələr haqqında elmdir. Ona görə doğru cavab oldu. D variantı. Bir də əlavə olaraq burdan əlavə eləyirəm. Buna bənzər ki, histologiya var. Bəzən onu da verib sizi çaşdıra bilərlər. Bu toxumalar haqqındadır bitki və heyvanlarda. Oldu? Ona görə qarışdırmırıq toxumalarda hüceyrə deyirsə, yəni h ilə h olmaz. Bəzən bu ikisini yan-bayan yazırlar. Hüceyrə deyirsən, nəyə götürəcəksin istiologiyanı? Qaldı ornitologiya, bu da quşlar haqqında elmindir. E variantına atdı xəldir. İnsanlar haqqında olmaz. Düzdür? Bildik ki, doğru cavabımız D variantıdır. Tez gəldik, keçdik növbəti suala. Yenə analogiyadan bir sualdır. Uyğunluğu tapmalıyıq. Bir də şərti oxumuram. Yazılıb əskər, komandir, əmr. İndi nəyə düşünə bilərik burdan? 3 dənə söz var. Düzdür? Görürsüz 1 2 3. Belə istiqamətlənərəm də, düzdür? Komandir əskərə nə deyir? Əmr verir. İndi buna uyğun ən məntiqli variantı seçməliyik. İndi baxıram, ana oğla xəbər düz gəlmir. Görürsünüz sanki burada bir göstəriş var, düzdür? Bir tapşırıq var, bir əmr var. İndi ana oğla xəbər bura ilə düz gəlmir. Qız oğlana məktub Bu da düz gəlməyər. Sonra direktor müəllimə vəzifə. Bəziləriniz bunu yazmış ola bilərsiniz, amma direktor sadəcə məktəbdə rəhbər şəxsdir. Müəllimə vəzifə vermək deyil hüququ. Ona görə bunda atdıq. Amma müdir işçisinə təbii ki, tapşırıq verə bilər. Görürsünüz, baxın, necə ki yuxarıda komandir əsgərə, müdir də işçisinə. İndi komandir əsgərə əmr verirdi, müdir də işçisinə tapşırıq verir. Ona görə doğru cavab oldu D variantı. E-də nə yazılıb baxırıq. Meydan icdə hünər. Artıq bu da doğru deyil meydan hər halda cansız bir şeydir. İgidə münərifan verməz. Düzdür? Uzaqbaşı igid meydanda hünər göstərir. Ona görə yenidən atdıq. D variantı olaraq cavab. Tapandan sonra keçərik növbəti suala. 2015-ci ildə belə bir kub sualı var idi. İndi yenidən öyrənirsiniz. Ehtimal edirəm ki, bu il imtahanı düşmə şansı böyükdür. Çünki nə vaxtdır bu formada sual salmırlar? Niyə bu il olmasın? Ona görə diqqətli bir şəkildə baxırıq. Əgər Sırf burada deyəcəyim bəzi şeylər sizə qaranlıq qalacaqsa, linklər yerləşdirəcəm videonun açıqlama hissəsinə. Ordan keçib kub dərslərinə baxarsınız, ondan sonra bəzi deliklərim daha aydın bir şəkildə oturmuş olacaq sizdə. Çünki hal-hazırda deyəcəyim şeylərin səhəsinə, bu səhsinin səhsinə mən aşırı dərəcədə qayda-qanunlara keçid etmiş olsam, videonun dəqiqləyi də artacaq, sizdə çıxmış olacaq, bir xeyilə qorxmuş olacaqsınız. Ona görə kub videolarından addım-addım, yavaş-yavaş öyrənərsiz. Ayisa, birbaşa elə izah hissəsinə keçirəm, lazım olan hissələri deyəcəm bu sualın. Deməli, şərtdə deyir ki, bizə gördünüz bu bir dənə kubun açılışıdır. Bu açılışdan istifadə edib 4 dənə qutu yığıblar. Yəni 4 dənə bundan əlavə düşünün, bir dənəsini yığdılar, yerləşdirdilər bura. Sonra yenə bir dənə belə kağız götürüblər, birini də yığıblar qutu formasına, onun yanına qoyublar. Dur, bir dənəsində üçbucaq qoyublar, yəni bir dənəsində üçbucaq qoyublar, yəni 4 dənə kub var, yəni burada. Oldu? Hamsı da nədən formulaşıb? Solda gördüyümüz bu birinci şəkildən. Bu kubun açılışından formulaşıb. Oldu? İndi deyir ki, burada gördünüz, bizə baxan 3-dür, 2-dir, 1-də 6-dır var ha. Bir bunların yuxarısında yazılacaq ədədlər, burdakı ədədlər. Ən çox nəçə ola bilər? Görürsüz, burdan baxacağıq da təbii ki, düzdür? Bunu götürüb yığıb bura düzürük. İndi təxmin eləməliyi çi görək? 3-ün yuxarısında, əgər soldakı açılış yığılıbsa, ən böyük ədəd nə ola bilər? 2-nin yuxarısında nə ola bilər? 1-in yuxarısında nə ola bilər və 6-nın yuxarısında nə ola bilər? Ona uyğun başlayaq addım-addım yığımağa. İndi gəldik. Biz bilməliyik ki, kubda bir qarşı üzlər var, bir də yanaş üzlər var. Hər üzün bircə dənə qarşı üz olur. Paralel olur, yəni yanında dayanan bir üz olur. Qalan digər üzlərinin hamısı həminizin yanında dayanır. Onlarda hansı idi? Məsələn, baxın burada 2 ilə 3 bir-birinə qarşı-qarşıdadır. Görürsüz aralarında bir dənə belə bir üz var. Sonra eyni şəkildə 1 ilə 6 bir-birinə qarşı-qarşıdadır. Sonra 5 ilə 4 bir-birinə qarşı-qarşıdadır. Avtomatik amma yanındakılar digərləri yan bayan olurlar. 3-ün indi bircə dənə qarşısı 2-dirsə, qimal yerdə qalanlar 1-dir, 4-dür, 6-dır, 5-dir. Bunlar üçün yan-boyan düzlərdirlər. Yanında ola bilərlər. Düzdür? İndi üçün yuxarısına baxın. Burada ən böyük nə yaza bilərik, onu düşünməliyik. Üçün yuxarısına biz götürüb 2 yaza bilmərik. Çünki bunlar qarşıdılar. Amma üçün yuxarısına 1 də ola bilər, 4 də ola bilər, 6 də ola bilər, 5 də ola bilər. İndi ən çox lazımdır deyə bizə nəyə baxmalıyıq? 6-ya, 5-ə baxmalıyıq. Düzdür? Niyə birbaşa 6-ya baxmıram? Çünki yoxlamalıyam. Görüm həqiqətən də hansında konkret bunların yan-bayan vəziyyəti, duruş vəziyyəti gözlənilir. Bu da əhəmilidir. Məsələn baxın 3-ün yuxarısına hazırki vəziyyətdə burada götürüb 4 yaza bilmərəm. Heç ən çoxu filan ataq bir kənara 4 yaza bilmərəm. Çünki baxın burada sağ tərəfdə dayanıb bu sağ formaya, sağ isə əyilmiş formada dayanıb. Amma bizdə şəkildə necədir? 4-ün aşağısında. Sol tərəfə yıxılmış vəziyyətdədir. Ona görə biz götürüb bura 4 yazsaq səhv eləmiş olacağıq. Oldu? İndi kub qaydalarından videolarından öyrənəcəksiz. Sonra yenə qayıdıb bu izlərə baxacaqsınız. Oradan biləcəksiz ki, bizim görürsüz kənarda olan bu üzləri 90 dərəcə sağa-sola fırlatmaq hüququmuz var. Əgər biz üçü sola fırlatmış olsaq, bunlar bir-birinə yapışır deyə, görürsüz 90 dərəcə belə fırlatanda. Qərir üç belə dayanır deyə, görürsüz üçün yuxarısına burada 1 yaza bilərik. Am bizdən ən çox istəyir deyə, birə tərəf qaçmaqdansa 6 ilə 5-ə yönələrəm də, düzdür? Ona görə eynidirəm 3-ü 90 dərəcə sağa aşırıdıram. Bir dəfə 90 dərəcə 3-ü sağa aşıranda, görürsüz bunlar bir-birinə yapışır və gəlir bu vəziyyətdə dayanır. Baxın, burdakı forma ilə burdakı forma eynidir də. Ona görə deyilir ki, 3-ün yuxarısında 6 dəyana bilər. Görürsüz deməli burda 6 qəşək qəşək dəymiş olacaq. Artıq 5 yoxlamağımıza gərək yoxdur. Bizdə ən çoxlar lazım deyə bura ən böyük qiymətləri yazıb toplayacağıq. Ən çox elə 6 deyə bunlar arasında. 6 olduysa heç beşi yoxlaya bilərsiz. Amma qısa olaraq mən yenə deyəcəm. Baxın, bir dəfə də sağa doğru alışırdıq, uzaqbaşı 5-ə möhtac qalsaydıq. Gəlib belə dəymiş olacaqdı. Bundan görəcəyik ki, burada sola doğru əyilib deyə 3. Artıq burada 5 yaza bilmərik. Çünki 5 o halda olardı ki, 3 burada bu vəziyyətdə. Görürsüz burdakı şəkillər kimi dəyansın. Oldu? Qısacası bildik ki, 3-ün yuxarısında ən böyük ola biləcək qiymət 6-dır. Yazdıq 6. Niyə böyükləri yazırdıq? Çünki şərtlər deyir ki, cəmi bu qutuların üstündə ədədlərin cəmi maksimum neçə olar? Minimum soruşsaydı, 3-ün yuxarısına 1 yazacağdım. Çünki 1-lə də yan-bayanda. Düzdür? Görürsüz bir dənə bundan istifadə elədik, bir dənə qutu yığdıq. Gördük ki 3-ün yuxarısında maksimum ən böyük 6 olur. İndi bundan bir dənə də qutu yığırıq. Görürsüz yanındadır. Qutu yığırıq. Yerləşdiririk yanına. Görürsüz indi iki tərəfdən baxacağıq ki, 2 olan üz tərəfdən baxacağıq. 2-nin yuxarısında ən çox neçə ola bilər? Çünki ən çoxu soruşur. 2-nin yuxarısında görə bilməyim üçün şəkildə durub burdan baxacam. Yenə bu qaydalarımızdan biridir. Kub videosundan baxacaqsınız həmin qaydaya. Yuxarıdan, aşağıdan, sağdan, soldan baxmaq öyrənəcəksiz və görəcəksiz ki, həqiqətən də necə rahatlıqlımış bu kub dərsi. 2-nin yuxarısında burdan baş aşağı dəyinib baxanda görürük ki, burada 4 var. 2-ni sağa-sola aşırtsaq yuxarısında 6 da ola bilər, 5 da ola bilər, 1 də ola bilər. Bəs 2-nin yuxarısında 3 ola bilərmi? Xeyr, olmaz. Çünki 2 ilə 3 qarşı-qarşıdadlar. Bunlar yan-bayan yerləşə bilməzlər. Oldu? İndi maksimum nəticəyə görə ikini də neyəcəm 6-ya 5-ə tərəf aşıracam ki, görün konkret olaraq ən çox neçə aldıra bilərəm. İkini bir dənə sağa doğru aşırmış olsaq, fırlatmış olsaq. Görürsüz bura ilə bura yapışacaq. Yəni elə bir ki, sola doğru əyilibsə, avtomatik yadda saxlayın ki, sağa əyiləcək. Bunlar belə qayda kimi yadda saxlaya bilərsiniz. 3də 2də fırladılanda sola əyritsə sağa əyrilir. Sağa əyri dəyinibsə, yəni sağa əyili dəyinibsə daha doğrusu sola əyili dayanır. Oldu? Gördük ki, burdan baxanda 2-nin yuxarısında 6 görünür. İndi istiqamət baxımından düzgündümü ona da fikir verməliyik. İndi mən burada deyək ki, çevirə bilmirəm, yəni sizə göstərmək üçün. Burada gördünüz hal-hazırkı vərəqi. Siz amma telefonlarınızı qurğularınızı və günə keç kompüterdə özünüz çevirib baxın. Görün, burdakı vəziyyətlə düz olacaq. Yəni mənim bura 6 yazmağım düzdür yoxsa yox? İndi baxın, burada şəkildə 2 sağa doğru əyilmiş formadadır. Düzdür, yuxarısında 6 var. İndi burdakı parçaya baxanda da 2-nin yuxarısına baxanda 2 hara tərəfdir? Sağa tərəfdə, düzdür? Baş aşağı baxın ha, düz belə baxmayın bura. Yuxarısı deyirsə baş aşağı baxmalıyıq. Yenə 2 sağa tərəf əyildir də, düzdür? Qutardı. Deməli ona görə də 2-nin yuxarısına rahat rahat 6 yaza bilərik. Əgər belə dəymiş olsaydı artıq, belə dəymiş olsaydı. Onda səhv olacaqdı, mən 2-nin yuxarısına 6 yox keçib 5-i yoxluyum, 5 yazacağam. Oldu? Deməli 2-nin yuxarısına götürdük, 6-nı yazmış olduq. İndi keçdik. Bir dənə də bu parçadan istifadə edib 1-in bizə göründüyü vəziyyətdə bir dənə qutu yerləşdirməliyik bura. İndi 1-in yuxarısında nə ola bilər? Bu məsələyə baxırıq. Əgər biz soldan baxsaq, 1-in yuxarısında 4 var. Düzdür? Əgər aşağıdan baxmış olsaq, 2 fırlananda 1-in yuxarısına 2 olur. Əgər baş aşağı baxmış olsaq, 1-in yuxarısında 3ü fırladanda bura 3 olmuş olur. Bəs hər bir üzün görürsüz bir dənə qarşısı varsa, demişdik ki, digər üzlərin hamısı yanaşı üzləri olur. Onda 1-in bir dənə qarşısı varsa, digər yanaşı üzləri 2 idi, 4 idi, 3 idi, başqa nədir? Təbii ki 5. Beş. Görsə 5-i kəsib götürüb bura yapışdıra bilərik. Yenə təşəhürram kub qaydalarına baxacaqsınız sonra. Bu dediklərimizlə daha da anlaşılıqlı olmuş olacaq. İndi axır ki 5i kəsib gətirəndən sonra bu istiqamətdə durub baxanda birin yuxarısında 5i görə bilirik. Bəli, görə bilirik. Ona görə nə yazırıq? Götürürük 5i, yazırıq burada düz birin yuxarısına. Bəs niyə 2ni, 4ü, 3ü yazmadıq? Ona görə ki bizdən ən çoxunun istəyir. Bacardığınız qədər böyük ədədlər eləməliyik ki, toplayanda daha böyük cəm alınmış olsun. Gəldi indi 6-nın yuxarısına ən çox neçə saxlaya bilərik? Buna baxırıq. 6 ilə 1 qarşı-qarşıdadır. Bununla işimiz yoxdur. 6-nın yuxarısına 4 ola bilər. Amma mən baxan kimi deyirəm ki, soldan baxanda 4 ola bilər də, düzdür? Baxan kimi deyirəm ki, 6-nın yuxarısına biz götürüb bura heç vaxt 4 yaza bilmərik. Ona görə ki, fikir verin, 6-ya 4 necə birləşib? 6-nın bu boşluq hissəsindən. Düzdür? Görsün, 3 tərə nöqtəsini dayandığı hissədən birləşmir. Boşluq hissəsindən birləşib. Amma biz burada 6-nın yuxarısına 3 dən nöqtə tərəfdən birləşən bir düz yazmalıyıq axı. Ona görə 6-nın yuxarısında 4 olmadı. Görsən ən çoxunu fikirləşib 6-nın yuxarısına burdan baxıb 5 də yazmayın bir başa. Səhv olacaq. Çünki fikir verin 5 də yenə 6-nın bu ağ olan hissəsindən birləşib. Ona görə 5-i də yaza bilmirik. Nə qalır? Qalır 6-nın yuxarısında düz baxanda, aşağıdan baxanda 2, baş aşağı baxanda artıq 6-nın yuxarısına 3-ü fırladanda 3. Düzdür? İndi 2 ilə 3-dən hansı çoxdur? Təbii ki, 3 çoxdur. Ona görə nə edirik? 6-nın yuxarısına yazırıq 3. Həqiqətən də biz 3-ü fırladanda görürük ki, gəlir 6-nın görürsüz baxın nöqtələri olan, 3 dənə nöqtəsi olan n tərəfindən birləşir. Oldu? Ona görə deyirik ki, 3-ün vəziyyəti üçün hər şey qaydasındadır. Nə qalır bundan sonra? Qalır sadəcə bunları toplamaq. 6 6 5 3 toplayanda eləmiş olur 20. Doğru cavab oldu B variantı. Özünüzü qorxutmayın bu suala görə. Təbii ki mən bunu qısa formada keçmiş olsam ümumiyyətlə heçnə başa düşməyəcəydiniz. İndi deyirəm ki, nələrdəsə beyniniz qarışırsa belə, dediyim kimi kubum təməl qaydalarına, videolarına baxandan sonra siz bu işin professionalı olacaqsınız. Oldu? Onun sözünü verə bilərəm mən azından. Deməli gəldik növbəti suala. Təbii ki, sürətli bir şəkildə deyəcəm, şifahi tapmaca tipli sual olduğuna görə. İmtahana düşmə şansı böyükdür. Özü də bu sualı dəfələrlə uşaqlara göstərsək belə, yenə də təşərr təkrar səhv eləmə qabiliyyətinə malikdirlər. Ona görə siz də neyin edin, tez-tez təkrarlayın, yada salın bu sualı. Bir də görsən imtahana düşdü və siz də oturdunuz, fikirləşirsiniz amma olmaz yer şeylər oldu. Ona görə yadda saxlayıb, əldə eləmək, üstünə əldə eləmək əhəmilidir. İndi burda nəyin edirik? Baxın, Buradakı 14-lə burdakı 4-ü götürür, vurur bir-birinə, çarpaz formada. 14-ü 4-ə vuranda eləyir 56, burdakı 5-lə burdakı 3-ü də çarpaz formada topluyor. Eləyir 8. Sonra nə edir? 56-nı bölür 8-ə, alınır 7. Yazır ortaya. Oldu? Buranı, buranı bir də yoxlamayacağam. Uzaqbaş videonu əvvəla yığıb Bir də təkrar baxacaqsınız necə elədiyimi. Birbaşa yarın cavab hissəsinə. 32-ni 3-ə vururuq. Necə birinci də eyni şəkildə indi də bu formada yazmalıyıq. 32-ni 3-ə vurduq, oldu 96. İndi 8-lə də 8-i çarpaz formada topluyuruq. 8+8 elədi 16. İndi 96-nı da 16-ya bölürük. Necə eləmiş olur? Olmuş olur 6. Quturduq getdi. Doğru cavab oldu C variantı. Bu sualdı yartdıq gəldik keçdik növbəti suala. Onun içərisində 5 ton su olan hovuza saat 8-dən nasosdan su verilir. Hovuzdakı su miqdarının zamana görə dəyişilməsi qrafiki verilib. Biz indi tapmalıyıq ki, saat neçədə hovuzdakı su miqdarı 11 ton olar. Nə baxın bu ən birinci qrafikdə, konkret olaraq bəzi şeyləri bu qrafikdə başa düşməyiniz, sonra hərəkət eləməliyik də, düzdür? İndi burada fikir versək, bu hissədə yazılıb suyun miqdarı öz tonlarla. Deməli, burada tonlar yazılır. Ən birinci qrafiki dərk etmək lazımdır. Bu hissədə zaman, saatlar yazılır. Bəzən tələbələr götürüb belə yazırlar birbaşa. Yazırlar ki, 3 saatda 7 ton. Belə elə bilməzsiniz. Həmişə yadda saxlayın ki, müəyyən bir diapazon, aralıq olmalıdır. Siz çıxaraq onları uyğunlaşdırmaz bir-birinə. 3 saatda 7 ton demək deyil bu. Oldu? Burda nə edəcəksiniz? Baxırsız bura hər zaman başlanğıca, başlanğıcdan bu xətti boşuna çəkməyiblər. Mənim üçün çəkməyiblər, düzdür? Əgər siz məsəl üçün buna 3 saatda 7 ton deyirsizsə, onda sizin üçün qrafikdə belə-belə əyrürü -belə bir şeyin olmağında ənəmi qalmayacaq. Amma hal bu ki, bunlara biz mütləq nəzarət yetirməliyik. Uzun sözün qısası, baxacaqsınız nəyə? Başlıırsız, başlanğıca baxırsız. Həm birinci su hissəsinə baxıram. Saatı boş verirəm. Su hissəsi necə dəyişir? Baxın, Bu qrafika baxacağıq. Görürsüz bu xəttdə olacaq gözümüz. Su hissəsi dəyişir 5-dən gəlir, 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 gəlir 7-yə. 5-dən 7-yə nə qədər dəyişlik olur? 2 ton. Düzdür? Yəni 2 ton nə baş verir? Artır. Onu görüm cümləylə yazıram hətta bu hissədən. Fikir verin yazıram. 2 ton su artır. Su artır. Görürsüz cümlə formasında yazdım hətta. Niçitonsu artdığını bildik. Bu müəyyən zaman müddətində baş verir də, düzdür? İndi zamana keçək. Görək neçə saatda baş verir bu. İndi artıq zaman qrafikinə baxıram. Görürsüz bu hissəyə baxırıq. Gələrik yenə başdan. Görürsüz bu nöqtəni görürsüz? Bu nöqtə hara uyğundur? Saat olaraq sıfıra başlandığınızda başlanğıc saatı 0-dır. İndi bu gəlir, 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 gəlir bura, görürsüz 40-40 xəttə qədər. 0 saatdan 3 saata. Neçə saat keçdi? 3 saat keçdi. Düzdür? Deməli 2 tonu artır. Neçə saata yığınaşdırırıq? Yazırıq 3 saata. Görürsüz, cümlə formasına yazdım. İbizə nə deyir? Deyir nə vaxt? Neçə saat? Saat neçədə? Hovuzdakı su miqdarı 11 ton olar. Hovuzda nə qədər su var? 5 ton var. Düzdür? 11 olması üçün nə qədər artmalıdı? 6 ton artmalıdı ki 11 olsun da. 5 var. 6 artırmalıyıq ki 11 olsun. Görürsüz 2 tonu artırsa 3 saatda 11 olmağı üçün artımın aşağısına artım yazmalısınız. Götürüb bura 11 yazmayın. Demir ki 11 ton artar neçə ha, neçənci saatda və yaxud da saat neçədə? Artar sözü yazmayib ki onlar sözü yazıb. Ona görə mən artaranın aşağısında artmağı yazaram. Onları yaza bilmərəm heç vaxt. Oldu. Ona görə məntiqlə düşünürəm ki 11 ton olmağı üçün başlanğıcda 5dir. 7-dən 11-ə -e hesablamayın ha, hər şey başlanğıcınıza nəzərən hesablanır. Onu eləyənlər də var. Oldu? Başlanğıcında 5 idi. 11 olmaq üçün nə qədər artmalıdı? 6 ton artmalıdı. Ona görə hazıram 6 ton. Tu artır artar 11 olmaq üçün. X saata. Gör, saatın aşağısına saat yazdım. İndi burdan x-i tapanda çarpaz vururuq. X-i 2-yə, 6-nı 3-ə. X bərabərdir 6 vursun 3 bölünsün 2. Yəni x-ın çarpazında olanı birbaşa bölmə kimi aşağıda yaza bilərsiz. İndi yəni, bunu hesablayanda 6 də 3 18 2-yə böləndə nə çıxır? Olur 9 saat. Deməli 11 olması üçün, 11 ton olması üçün suyun 9 saat keçməlidir. Hətta belə də eləyə bilərdik də. Baxın 3 saata 5-dən 7-yə 2 artdı. Növbəti 3 saata, yəni 6-cı saatda. Yenə 2 artır olur 9. Növbəti 3 saata, yəni 9-cu saatda. Yenə 2 artır olur 11. Görürsüz, belə də tapa bilərdik. Sadəcə bunu öyrənməyiniz əhəmiyyətlidir ki, ədədlər böyükdə ola bilər. Mənim bildiyim ki, 9 saat sonra 11 tona bizdən şərtdə istənəcək. Ədədə çatmış olacağıq. İndi başlanğıcda saat 8:00 idi. Tezdən 8 idi. 9 saat sonra Nə olacaq? 11 ton olacaq. İndi saat 8-dirsə, 9 saat sonra nəyəyərik? 8-dən üstə 9 gələrik. Məqsədə saat neçədə çatarıq? 17:00-da. Deməli, doğru cavab nə olmuş oldu? Olmuş oldu. A variantı bu sualda. Bildik, keçdik, növbəti suala. Yenə bir analogiya sualıdır. Sürətli bir şəkildə deyək. Dogs it, it. 1, 2, 3-dən 3, 3-dən sözdür, düzdür? It vəfalı heyvandır. Yəni yerinə qədər, istiqamətinə qədər hər bir şey fikri verməliyik. İndi alim rəsmi işçidir mənasızdır, düzdür? Belə bir cümlədən birləşmənin niyə istifadə edildiyini? Pişik vəfasız heyvandır. Bir çox insan iddia eləyir ki, pişiklər vəfasızdılar. Amma yəni o demək deyil ki, pişiklər vəfasız heyvandır deyib biz götürək B variantını. Təbii ki, bu Qərarı bütün pişiklər üzrə araşdırma olunsun, konkret olaraq nəticə çıxarsın ki, həqiqətən də bu pişiklər vəfasızdır. Amma elə bir şey yoxdur. Sadəcə olaraq itlərə qarşı, itlərlə müqayisədə təbii ki, pişiklər vəfa cəhətdən biraz geridə qalırlar. Onu da təbii ki, təkrarlayıram. Sırf təcrübə keçilməli idi bütün heyvanlar arasında filan, ondan sonra konkret olaraq pişiklərə vəfasız adı qoyulmalı idi. Yoxsa razlaşmaq olmaz. Oldu. Yəni təbii ki, bu biraz sanki zarafat kimi yazılmış hissədir, götürüb buna uyğunlaşdırıb İt və falsa, pişik tərəfsiz yazmamısınız deyə düşünürəm. Oldu. <laughs> İndi gəldik o birsinə. Xayr, o obraz bədədi düz gəlmədi. Düzü görünürsə yerinə qədər bura uyğun bir şəkilləri çətirməyə çalışıram. Getdi. İndi baxın, insan şuurlu varlıqdır, əla. Bu düz gəldi. İnsan həqiqətən də şuurlu varlıqdır. İndi məhbus, mərhum, cəzalıdır düz gəlmədi. Oldu? Bunu da atdıq. Deməli doğru cavab nə oldu? D variantı. Uzaqbaşı bu suallarla bağlı hər hansı bir variantı bəzən elə olur ki, siz öz məntiqinizə görə deyək ki, fərqli-fərqli formallara salırsınız, deyirsiz ki, niyə belə olmur? Əgər bu variantlardan hər hansısa biri beyninizdə niyə belə olmaz şəkildə sizdə sual yaradırsa, yazın rəylərə, ordan cavablamış olacam. Deməli bu sual bildik D variantı olaraq, artıq üzərində qalıb sözləri xırdalamıram, gəldik növbəti suala. Belə bir sualdır, bu şəkildə görək nə edirik. Yuxarı nəzər yetirsaz, bizim test bankımızda da var bu sual. Qarma-qarışıq formada ağ dairələr, qara dairələr verilib. Biz də burada bir müəyyən nizam-intizam əlaqə uyğunluq axtarmalıyıq. İndi baxırıq məsəl üçün hər hansısa bir qarşı-qarşı olan fiqurlara. Bura baxsaq, görürsüz bular bir-birlərinə bu hissə ilə bu hissə qarşı-qarşıdadır. Məsələn burdan başladım, siz təbii ki, başqa bir yerdən də başlaya bilərsiniz. İndi uyğunluq yaratmağa çalışsaq, qarşı-qarşı olan bu 2 hissə var, ancaq bura baxırıq ha hazırda. Bu 2 hissədə baxın bu paxlavanın içərisində nə var? 3 dənə ağ dairə, 3 dənə qara dairə. Bu tərəfdə paxlavanın kənarında verilib. 3 dənə ağ dairə, 3 dənə qara dairə. Amma bu tərəfdə kənarda olan 2 dənə qara dairə artıq düz qarşıda harda verilib? Paxlavanın içərisində. Bir də təşəyyüran beyninizi qarışdıra bilər. Deməli qarşı-qarşıya Paxtlavanın içərisində olan nöqtələr ağ və qara dairələr. Qarşı tərəfdə paxtlavadan kənardadır. Kənarda olanlar artıq paxtlavanın içərisindədir. Oldu? Bu qayda ilə baxacaqsınız. Məsələn, başqa yerdə yoxlamaq istəyirsinizsə. Yəni necə dəyənməsinin düzülüşünün önəmi yoxdur. Əsas odur say etbali eyni olsun. Məsəl üçün deyək ki, baxırıq bu ikisinə qarşı-qarşıya. Baxanda görürsüz burada paxtlavanın içərisində iki qara dairə, bir ağ dairə var. Qarşı tərəfdə harda olacaq? Kənarda fikir verin. 2 qara dairə, 1 ağ dairə. Həqiqətən də elə ilmiş. İndi rəngi dəyişə-ləb daha ahyanı yəni, görməyim üçün. Görürsüz, burada 2 qara dairə kənardadır, qağ dairə ilə bir yerdə. İndi qarşı tərəfdə harda olacaq? Artıq paxlavanın rombun çərəsində. Görürsüz, 2 qara dairə, 2 ağ dairə. İndi bizə də nə lazımdır? Bizə də lazımdır ki, sual olan hissədə paxlavanın çərəsində yazılacaq simvolların sayını müəyyənləşdirək. Gəlin ona görə yenə qarşı-qarşıya baxırıq. Görürük ki, burada paxlavanın içərisindədirsə, üç ağ dairə, bir qara dairə qarşı tərəfdə harda olmalıdır? Kənarda. Həqiqətənə baxın, üç ağ dairə, bir qara dairə kənardadır. İndi paxlavanın kənarında olan iki ağ dairə harda olmalıdır? Qarşı tərəfdə, təbii ki, paxlavanın içərisində. Ona görə baxırıq, iki dənə ağ dairə olan variant hardadır? A-dadır. A variantı olaraq götürdük, keçdik tez növbəti suala. Gəldik indi Növbəti sualımıza. Növbəti suala görə necə yazırıq? Deyək ne? ki, 180 sm uzunluqlu taxta parçasından 12 sm-lik taxta parçaları kəsmək üçün 70 saniyə vaxt sərf olunur. İndi bura qədər ayırdım, heç davamını oxumuram. Ən birinci məsələ üçün belə bir şey düşünək. Deyək ki, 24 sm-lik taxta parçasıdır. Siz bu taxta parçasını 12 sm-lik taxtalara bölsəz, neçədən hissə alınar? onça bölürük 2 dənə hissə alınar. Görürsüz, 2 hissə. Əgər məsələn özümən atıram 48 santimetrlik taxta olsaydı, 12 santimetrlik hissələrə bölsəydiz, neçə dənə hissə alınardı? 12-ə bölərsiz, onlar 4 dənə hissə. Düzdür? İndi burada bunu nəyə görə yazdıq? Görürük ki, biz hissə sayını tapmaq üçün ümumi ölçünü, taxtanın ölçüsünü, görürsüz, böləcəyimiz hissələrin ölçüsünə bölməliyik. Oldu? Ona görə 24ü 48 özümən yazdım ki, daha kiçik ədədlərdir, daha ayani formada görsənsin deyə. İndi 180 santimetrlik taxtadadır. 12 santimetrlik hissələrə bölsək, görək neçədən taxta alınır. Neçədən hissə alınır? Keçdim növbəti suala səhvəm. Aha, qayıtdıq. Deməli 180 yazırıq bölür 12 santimetrlik hissəyə. Böləni tapırıq, gedir 15. Mən 12 santimetrlik 15 dənə hissə almazaq. Və deyir ki, 12 santimetrlik bu 15 dənə hissəni taxta parçalarını kəsmək üçün, yaratmaq üçün 70 saniyə vaxt sərf olunur. Belə onda bəziləri götürür, yazır ki, tələbələrdən 15 hissə 70 saniyədirsə, bir hissə x saniyə. Belə elsəz getdi. Aləmləydi bir-birinə. Səhv olacaq. İndi burada fikir verməyə olduğumuz bir şey var. Biz 15 dənə hissə yaratmaq üçün taxta parçası almaq üçün taxtanı 180 santimetrlik taxtanı neçə yerdən kəsməliyik? Yadda saxın ki, həmişə 1 vahid azı qədər 14 yerdən kəsməlisiniz. Bu nəyə görədir? Bir dənə də özümlərəm misal verim, çox sizi yormadan. Məsələn düşünün ki, hissə deyirəm ki, bir dənə taxtanı iki hissəyə bölün. Bir dənə taxtanı iki hissəyə bölmək üçün neçə yerdən kəsəcəksiniz? Sadəcə bir yerdən. Görürsüz, bir yerdən kəsəcəksiniz olacaq bu birinci hissə, bu da ikinci hissə. Oldu? Məsələn deyirəm ki, bir dənə taxtanı 3 hissəyə bölün. Neçə yerdən kəsəcəksiniz? 2 yerdən. Bir məsələn bura, bir də bura. Görürsüz, birinci, ikinci, üçüncü hissə. Deməli, 3 hissəyə ayırmaq üçün də 2 yerdən kəsdik. O deməkdir ki, artıq hər hansı bir taxtanı neçə hissəyə bölmək istəyirəmsə, həmin o hissədən 1 vaid azı qədər yerdən kəsməliyəm. Yəni 15 hissə bölmək istəyirəmsə 14 dənə yerdən kəssəm kifayətdir. 15 dənə hissəni almış olacam. İndi 15 hissəyə bölmək üçün 14 yerdən kəsirik. 14 kəsmə əməliyatına neçə saniyə vaxt sərf olunub? 70 saniyə. Görsə yazdıq 70 saniyə. Bəs bir kəsmə əməliyatına neçə saniyə vaxt sərf olunub? Yazırıq X saniyə həmçə o bir vahidini tapmalıyıq axıra. Nə x bərabərdir buradan? 1 * 70 / 14. Birbaşa azıram 5 saniyə. Deməli bir kəsmə əməliyyatı 5 saniyəyə həyata keçirilib. Bunu tapdıq. Nərir ki, bu taxta parçasını, yəni 180 santimetrlik taxtanı 15 santimetrlik taxta parçalarına ayırmaq üçün neçə saniyə vaxt sərf olunar? 180 santimetriyə görə biz 15 santimetrlik taxta parçalarını ayırmaq üçün bizə neçədənə hissə lazım olur? Yəni ayıranda daha doğrusu neçədən hissə olmuş olur? Yekunda 180-i 15-ə böləndə tapmış oluruq ki, elə 12 dənə hissə. Mən 12 santimetrlik, daha doğrusu 15 santimetrlik taxta parçalarını ayıranda 12 dənə taxta parçası, yəni 12 dənə hissə alınmış olur. İndi 12 dənə hissə alınması üçün neçə yerdən kəsməliyik? Həbuki 1 vahid azı qədər. Görürsüz bayaq 15 idi, 1 vahid azı qədər. Düşündük ki, 14 yerdən kəsmək lazımdır. İndi 12 hissədir, deməli 1 vahid azı qədər 11 yerdən kəsmək lazımdır. 11 kəsmə əməliyyatı. İndi bir kəsmə əməliyyatına 5 saniyə vaxt tələb olunursa, 11 kəsmə əməliyyatı da hər biri 5 saniyə olanda 11-i 5-ə vururuq, olmuş olur 55 saniyə. Mənə tapdıq ki, nə qədər vaxt ayrılmış 15 saniyə doğru cavabımız olmuş oldu C variantı. Biraz riyazi deyə bir də burada 12 15 15 12. Buralarda eyni ədədlər qalır deyə. Bunlar sizin beyninizi qarışdıracaq, amma ayıb yox. Qarışsın, belə-belə biraz vaxt sərf elədikcə öyrənmiş olacağıq. Ən azından baxın siz gediş-gəlişi bildiniz. Gediş-gəlişi biləndən sonra biraz özünüzü məcbur eləsənsiz, tam da rahat oturmuş olacaqsınız. Gəldik keçdik növbəti suala. Növbəti sualımız belə bir cədvəli sualıdır. Nəyi tapmalıyıq? Burda verilmiş hissədə yazılmış y-ni. Deməli, o deməkdir ki, yerdə qalan hərfləri biz cədvəldən müəyyənləyəcəyik. Hamısının yerinə yazandan sonra y də hesablanıb özü gəlib çıxmış olacaq. Gələk müəyyənləyək görək necə yazırıq. Gəldik. İndi cədvələ baxanda ən birinci cədvəli boşa düşmək məsələsi də var. Burda vurma işarəsidir, düzdür? O deməkdir ki, yuxarı hissə və sol sütun Bunlar bizdə əsas ana hissələrdir. Görürsüz burdan ayırıram hələlik bu formada. Nə deməkdir? Bu toplama cədvəldir, bu vurma cədvəldir görürük. Düzdür? A vur A C-ni verir deyir. Məsəl üçün C vursun B-yə H-ı verir deyir. Yəni cədvəllərdə bunları başa düşməliyik mütləq. Məsələn C-ni B-yə vurmaqla biz H-ı ala bilərik. Oldu? İndi gəldik sağ tərəfdə. Aynan A-nın cəmi C-dir. Məsəl üçün Deyək ki, C ilə B-nin cəmi Mdir. Oldu bu məndədir bu cədvəl. Və biz də bunlardan, hərflərdən bir nəticə çıxarıb, gəl baxıra y-ni tapacağıq. Nə nəyinəcəyik? Baxın, iki cədvəli də bir-birindən qəşəq-qəşəq müqayisə eləyə bilərsiz. Artıq bu xətləri silirəm. Daha səliqəli yaza bilim deyə. Bu dəfə qırmızı rəngdən istifadə edək. Görürük ki, A-nı A-ya vurub C alıb. Bunun bir kənardan yazsaq. Baxın, yazım burdan səliqəli. A vrosun A bərabərdirsə. İndi sağ tərəfdə də a-lara baxsaq, burada a ilə a-nın cəmi də c olaraq verilib. Gəldim. Aynan a ilə a-nın cəmi bərabərdir c. Ümumiyyətlə bu formada bu bərabərlikdən həmişə şey yada saxlaya bilərsiz ki, hansı ədəddi ki hasili ilə cəmi eynidir. Görürsüz baxın a ilə a-nın hasildə c-ni verib. Aynan, A ilə A-nın cəmi də səyni verib. Bu hansı ədəddir ki, cəmidə hasil də eynidir. Test sıfırı düşünə bilərsiz məsəl üçün ki, 0 ilə 0 sıfır eləyir. 0 ilə 0-nın cəmi də 0 eləyir. Amma biz bu cədvəllərdə 0-dan istifadə eləmirik əksər hallarda. Ona görə götürüb biz elə A-ya 0 yazsaq, onda gərək C də 0 olsun. Belə bu kənarlarda da artıq uyğunsuzluq yaranacaq. Oldu? Ona görə 0-ı beynimizdən atırıq. Əsasən natural ədədlərə falan baxırıq. İndi 1 yazmış olsam, de görüm 0-dan başladım. 1 eliyəcəyik bura, amma 1-lə 1-in birin cəmi 2 elədi. Sərlər fərqli oldu axı, bu da olmadı. Deməli yalnız hansı ədəd qalır? Yalnız 2 ədədi qalır. Yadda saxlayın ki, 2 elə bir ədəddir ki, hasili də, özü ilə cəmi də eyni ədədi verir. Oldu? Məsələn baxın ayı yazdım ki, 2 dəfə 2, oldu 4. İndi ayə yazdığı 2, iki, 2-nin ikin cəmi yenə oldu 4. Eyni alındı? Sərlər eyni oldu, qutardı. Deməli A-ları rahat rahat tapdıq. İndi harda A görürüksə yazırıq 2. Görürsüz harda A görürəm ki, yəni ipucu hissəsi testdə budur. Yəni bir dənə bunu tapsaq elə hər şey zəncirvari gedir. İkinin 2-yə vurduğu oldu 4. Yəni bu testlərin əksəriyyətində bir dənə ipucu hissəsi olur mütləq belə. 2-nin 2 cəmi bura da yazmışıq 4. İndi şeyler 4-dür deyə harda sə görürük, rahat rahat 4 yazırıq. Baştan yazsaz hər bir şey yerinə çox da qəşəng rahat olmuş olacaq. Sonra keçirik yavaş-yavaş tapa biləcəyimiz digərləri tapmağa. Məsələn görürük ki burada x c ilə a-nın kəsişməsində verilib. Düzdür? Rahat rahat deməli tapa bilərik. 4 ilə 2-nin hasili x olur burdan 8. Oldu? İndi burada da və yaxud da burdan tapmaq olar. 2 dəfə 4-ün hasili oldu 8. Bunu da qeyd elədik. Sutra başqa burdan y-ni tapa bilərik. 4 dəfə 4 elir 16. Görürsüz götürdüm, yazdım 16. Amma əslində nə rahat olar bizim üçün? Rahat olar ki, bir dənə burada B-nin də qiymətini bilək, hər şeyi rahat tapa biləcək də, düzdür? Ona görə gedirəm, sol tərəfdən sanki B-ni tapa bilmirəm, gözümə dəymir. Oldu, gəlim sağ tərəfə, bəlkə sağ tərəfdən B-ni necəsə daha tez müəyyənləşdirə bilərəm deyə. Oldu, gəldim indi sağ tərəfə, tez yaza biləcəklərimi yazmağa çalışsam. Görs, 2-dir, 4-dür, cəm cədvəldir. E, nə yazdım? Buran silim, əvvəlcə silə biləsəm, döndü. Aha, indi yəni düzəldi. 4 ilə 2-nin cəmi oldu 6. Eyni şəkildə baxın, eni tapandan sonra burada da 4 ilə 2-nin cəmindən bura birbaşa 6-nı silə biləsəm yenə. Aha, 6-nı yazdım. Oldu? İndi eni yəni, 6 tapan kimi artıq baxın, hər yerdə enə 6 yazsam artıq rahat rahat b-ni tapa bilərəm. Görürsüz, b ilə b-nin cəmi yazılıb burada. 6 yazıldı. Deməli bəy nədir? 3-dür. B yazdıq 3. Oldu. Və vaxt deyən 6 yazandan sonra burdan da rahat rahat tapmaq olar. Görürsüz 2-ni bəyə vurub yazıb 6. 2-nin nəyə vuranda 6 eləyir? 3-ə vuranda. Deməli bəy həqiqətən də oldu 3. Qutardı getdi. Artıq hər şeyi h-ı da, d-ni də, m-i də, f-i də, x-ı da tapa bilərik. Ona görə sürət tez onları da yazaq. 3 dəfə 3 9 eləyir deyə d yazdıq 9. 3 dəfə 4 h 12 eləyir deyə haş yazdıq 12-yə. Heç M-i filan yazmıram, artıq oraları qalsın sizə. Keçirəm birbaşa aşağı hissəyə, çünki gözüm sataşdı ora, gördüm ki, lazım olan hər bir şeyi tapmışam. İndi gələk addım-addım yazaq yerinə. İndi F axtarıq F, gördüm ki, çox da qəşəng baxmamışammış. F neçədir? Toplayanda 2 ilə 3-ü 5-dir. F-ə götürdük, yazdıq 5. Sonra B-nin qiyməti 3-dür. B-yə götürdük, yazdıq 3. Yuxarıdakı cədvəldən hər şeyi yazırıq yerinə. A-nın qiyməti 2-dir. Sonra aşağıda H12 B3-ütdi. C-ni tapmışıq. 4tdi, E də burdadır. 16. N də neçədir? N-ə də baxırıq. 6. Yazdım, qalır sadə bunu hesablamaq. Yəni 5-dən 3-ü çıxdıq, oldu 2. 2 vurulsun Y-çıxılsın 2-yə bölünsün 12 bölünsün 3-ə, yəni 4-ə. Üstünə gəlirik. 16 bölünsün 4-dür. 4-ü bərabər eləyirik 6-ya. İndi 4-ü sağa atmış olsaq, 6-dan 4 çıxanda eləmiş olur 2. Əgər məxrəzdən azad olmaq istəyirsinizsə, hər tərəfi 4-ə -də, də vura bilərsiniz və yaxud da bunu çarpaz eləb bura da vurub yaza bilərsiniz. Eyni şeydir. Alında 2 vursun, y-çıxılsın 2, bərabər 4 dəfə 2 8 eləyir də, düzdür? Yazdıq 8. 2-ni nəyə vuranda 8 eləyir? 4-ə vuranda. Deməli, mütərzənin nəticəsi 4-dür ki, y-çıxılsın yəni 2 4+2 2ni 4ə vuran 8 eləyib. Nədən 2 çıxanda 4 eləyir? 6-dan. Deməli y-də 6-dır. Y-nin də 6 olduğunu bildik, y-ya yazdık 6-a. İndi baxırıq ki, variantlarda 6 yoxdur. 6 yoxdusa, hərflər verilibsə, dəyişənlər verilibsə, baxaq görək yuxarıda 6-nın qiyməti idi, n-nin qiyməti idi. Qutardı. Deməli y nə imiş? n imiş. Doğru cavabımızı A variantı olaraq tapdıq, keçdik növbəti suala. Hətta onu deyim ki, rəqəmlərə çevirmədən Hərflərlə, tənlik formasında, hərflərlə də gəlib cavaba çıxa bilərdik, amma ən yaxşısı rəqəmlərə çevirməyinizdir. Bu bir suala görə nə var? Belə bir rebus sualıdır, sürətli bir şəkildə başlırıq yazmağa. Məsələn, burada görürük ki, 9 ilə 12-nin cəmi 21-dir. 21-də də 2 ilə 1-i toplayana 3-ü verir. 12 ilə 10-un cəmi 22-dir. 2 ilə 2-ni toplayanda 4-ü verir. Am bəs burada fiziksin yerinə nə yazacağımızı konkret əminiliklə bir-a-bir bilmirik axı. Ona görə artıq ilişib qalırıq. İlişib qalmamaq üçün görsən ki, dairələr bir-cürlüblər, kvadratlar da bir-cürlüblər. Ən azından bir dəfədə buna ardıcılıq kimi yoxlaya bilərik. Bəlkə ardıcılıqdan bizə kömək eləyəcək, düzdür? Ona görə başlayıram. Aralarındakı artımları filan yazacağam. Sizin kimi başdan başa bura qədər yazıb sonra geri addım atmayacağam. Ən azından axıra qədər bir dəfə düzün hər şeyi Baxın, alınmasa o başqa məsələ, adı şeylər düşünərsən. İndi 9-dan 12-yə 3 artıb, 12-dən 10-a 2 çıxıb, düzdür? Gəldim indi sağ tərəflərə baxıram, çünki bilmirəm burada hansı əlaqə olacaq. Hələ ki qərar verə bilmirəm deyə gəldim bura. 23-dən 21-ə 2 çıxıb, 21-dən 42-yə 2-yə vurub, düzdür? 42-dən 45-ə əvaz verib, 3 artım. Nə fikirlərin? Buradakı 3 artım, 2 çıxma bura ilə eyni deyil ki, eynidir, düzdür? Onu görürəm ki, buranı da bir dənə müəyyənləşdirmiş olsam, nəsə bunların bir-birinə bağlı ardıcıllığı müəyyənləşmiş olacaq. Fikir verin, burada 2 çıxmadan sonra ardınca 2-yə vurma olaraq ifadə etmişəm. Ən azından onu 2-yə vuraq görək, ardıcıllıq düzəlir yoxsa yox. İndi baxın, 3 artıb, 2 iki çıxıb, 2-yə vurub. Ardınca yenə 3 artıb 2 iki çıxıb 2-yə vurub. Ardınca yenə 3 artıb davamı olsaydı 2 i̇ki çıxıb 2-yə vurardı. Görürsüz, sadəcə artımları, azalmaları vurması ilə hər şey düzdür. Bir də nə baxdım ki, bu hissədə 2 çıxmadan sonra 2-yə vurma var. Tez mən də 2 çıxmadan sonra 2-yə vurmanı əlavə elədim. Əlavə eləndən sonra gördüm ki, hər şey düz gəlir. Yəni görürsüz, hər şey yoxlamaqdan keçir. Ona görə mütləq yoxlamaq lazımdır. Deməli x-ın 20 olduğunu bildik. Yazdıq x = 20 qaldı bir dənə y-i müəyyənləşdirmək. Yəni arıcılıqdır. 3+2-2-ə vurur. Bu şəkildə gedirmiş. Buranı sildik. İndi bayaqcı məsələ 9 ilə 12-nin cəmi 21. Sonra 2 ilə 1-in cəmi olub 3. Oldu? İndi 10 ilə 20-nin cəmi 30. Görək ödənmirmi? 3 ilə 0-ın cəmi həqiqətən 3. Ödənir. Bizə nə lazımdır? Burda 2y. Tez sürətli gəldik bura. 21 ilə 42-nin cəmi 63. İndi də 6 ilə 3-ün cəmi oldu 9. Y-də 9 olduğuna görə 29-u doqquza vururuq, olmuş olur 380. Deməli doğru cavab oldu. A variantı, bunu da bildik, keçə bilərik növbəti suala. Gəldik növbəti suala görək nə var? Bir dənə belə bir tərəzi sualı var. İndi başlaq bu tərəzinə addım-addım yazmağa. İndi ən birinci burdan yazaq 1-dən düz 9-a qədər. Bu salları ümumiyyətlə çalışın. 1-dən 2-dən 9-a keçməyin yəqin istəyirsinizsə. Nəysə. 4 5 6 7 8 9. Bunları çalışın, rəqəmlərin bu formada şifahi eləməyin. Nöldü? Bir-birini tapdıqca üstünə xətt çəkin. Bir də, də şərti falan hər zaman yaxşı oxuyun. Bu ürəyin 2 olduğunu görməyənlər olur aranızda. Əgər o sizsizlər, həylərdə yaza bilərsiz. Oldu? Başladıq indi, ürək 2-dir. Gələcək ürəyi harda görəm? Sons bir dənə yerdə görə bilərəm. Yazıram yerin 2-yə. Iki. 2-nin üstünə burdan xətt çəkirik ki, 2 getdi. Başqa heç bir şey 2 yazmayaq deyə. Onun sonra görürsüz çoxlu gözümə dəyən eyni simvollar var burada. Ona görə burdan davam edirəm. Həm bu romb şarəsinə düşünürəm ki, mən böyük qiymət yaza bilmərəm. Niyə yaza bilmərəm? Çünki 6 dənə burada romb şarəsi var. Əgər hərəsinə 2-dən böyük 3 yazasa olsam, 6 dəfə 3 18 üstünə də 2 gələndə buranın ağırlığı 20 olur. Amma bizdə hansı iki rəqəmin cəmi 20 eləyir ki? Baxın Böyük qiymətlər yoxdur axı 9dan bizdə, düzdür? Uzaqbaşı 9la 8 yaza bilərik bura ən böyük. Bunları toplayanda 17 eləyir. Oldu, 20yə çatmır. Heç baxın 20yə çatmağı da yox ha. Hətta 20dən ağır olmaq lazım idi. Görürük ki, 3 yazanda belə bir şeyin mümkün yoxdur. Yenə təşərrüh edirəm. Rom işarələrinə 3 yaza bilmərik. 3 yazanda bura ağırlığı 20 eləyir. Görürük görə bu da bu hissə minimum 21 olsun. Am biz ən böyük 9 ilə 8i belə toplayanda 21-ə çatmır. 17 eləyir. Oldu? Ona görə nəy nədik? Dedik ki, yanlışdır. Rombun yerinə 3 ola bilməz. Ona görə nəy yəzəcəyik? Təbii ki, romblara. Baxan kimi bir başa yazacağıq 1. Oldu? Ona görə qayda kim yadda saxlamaq lazımdır ki, nələrin sayı çoxdusa, nələr yüngüldüsə həmin o fiqurlara bacardığımız qədər kiçik qiymətlər yazmalıyıq. Böyütmək olmaz. Oldu? İndi bunu yazandan sonra 6 üstünə də 2 gələndə buranın ağırlığı olmuş oldu 8. Ağırlığı 8-dir. Düzdür? İndi 8-dən ağır nə ola bilər? 9 ola bilər, 10 ola bilər. Əgər tək olsaydı simvollardan biri burada bir dənəsini 9 yazıb tez keçəcəyidik. Amma ikidəndilər də, hə. 8-dən ağır. Buların cəmi 9 da ola bilər, 10 da, 11 də Hətta baxın 9 ilə 8 yazsaq, bunların ağırlığı 17 ola bilər. Oldu? Ona görə bunları dəqiq bilmirik deyə nə çıxdığına. Hələ tərpətmirik. Çoxunuz burada düşünürəm ki 99%niz bura 8dirsə, tez götürüb bunlara anında 5 ilə 4 yazmısınız. Düzdür, sualın axırında bunlar iki də gəlir, 5 ilə 4 kimi çıxacaqlar. Amma əslində bu sual üçün, yəni nəticə olaraq özü elə qalır deyə 5 ilə 4 olur. Yoxsa başdan 5 ilə 4 deyə bilmərik bunlara. Yanlışdır. Ona görə də düzdürsüz. Bura qədərini bildim. Biri tapdım. Bunları bilmirəm neçədir. Bəlkə bunlar 7 ilə 6-dır, 13 tağırdı da 8-dən. Ona görə tərpətmirəm. Sonra keçirəm hara baxa bilərəm. Hansı istəyə keçilə bilərik? Burda qəşəng bir dənə ipucu hissəsi var. Təqribən 2017-ci ildə idi bu sualı mən hazırlayanda. Həmin vaxtı çox az tələbə bir-bir -bir qaydasından bu şəkildə görüb el yerdə. Baxın, tərəzin içərisinə bir əvəz dəməliyəcəyik. Adətən bu tərəzlərdə elə məsəiddə burada çox qəşə köməyimizə gəlir. Fikir verin, əgər bu iki tərəzini bir-birindən əlaqələndirsək, nə görürük? Görürük ki, ağ kvadratla qara kvadrat 2 dənə ağ dairəyə bərabərdir. Düzdür? Ona görə də gəlib bu ağ kvadratla qara kvadratın yerinə 2 dənə ağ dairə əvəzləyə bilərəm. Oldu sadəcə əvəzlədim. Düzdür? Əvəzləyəndən sonra Buradan da fikir versək, 2 dənə dairəni, burdan da 2 dənə dairəni atırıq. Oldu, necəcə tərəzidə hər tərəfdən silə bilirdi ya, həmin məsələ. Atdıq bunları. Bundan sonra nə qaldı? 3 dənə qara dairə, 1 dənə qara üçbucaqə bərabər qaldı. İndi qara dairələrin sayı çoxdusa nə edəməliyik? Bacardığımız qədər kiçik qiymətlər yazmalıyıq. Ən kiçik qiymətimiz nə qalıb? 3 qalıb. Yazarıq 3. 3 3 3, qara üçbucaq nə oldu? 9. Görürsüz, üçün üstünə xətt çəkdim, 9 da yazdım. 9-un üstünə xətt çəkdim. Niyə 3-dən yuxarı bir şey yazamırıq? Çünki 4 yazsaydıq 3 dəfə 4, ona görə bu qara üçbucaq tək başına 12 olsun. Amma tək başına 12 ola bilməz. Bir yerdə çoxla bilərlər, amma tək başına olmaz. Görürsüz, əminiliklə üçü də 9-da tapdıq. Sonra tez düşürük aşağıya bu hissəyə. Nəyə görə? Çünki qara dairəmiz də var, 3. Yazdıq 3. Rombu da elə burdan başdan tapmışdıq. Rompta 1 də 6 üstünə 1 gəldi 7. Ağ dairə nə oldu 7. Görürsüz ağ dairəyə də xoşbəxt diləyirik. Bu da getdi. Oldu. Gəldik indi sol tərəfdəki ağ dairələri 7 7 yazanda buranın ağırlığı oldu bir yerdə 14. Bir yerdə 9-a düşə bilərlər. Oldu? İndi buranın ağırlığı 14 isə tərəzdə bu. Bura da 14 olmalıdır. Düşünməliyik ki, cəmi 14 ola biləcək. Hansı ədəd dər var bizdə? Yalnız baxsaq burada 6 ilə 8-in cəmi 14 elədir də. Düzdür? Ona görə ağ kvadratla qara kvadratda olur 6 ilə 8. Amma hansı 6-dır, hansı 8-dir deyə bilmirik. Ona görə bura 6 yazsaq, buna 8 qalır. Və yaxud da tərsində. Ağ kvadrata 8 yazsaq, qara kvadrata 6 qalır. Oldu? Ona görə baxın buları dairəyə alıram. Siz də beləsəz yaxşı olar ki, bunlar dəqiq tapılmayib. Götürüb yapışdırıb səfirləməyim də aşağıda. Oldu? Bunları da yazandan sonra yalnız nə qaldı? Yalnız qaldı 4-lə 5. Hə, indi axır ki bu 4-lə 5, düz bu ikisinə qalıb, deyə bilərik. Yoxsa demik na, elə başdan yazaydıq da buna. Yox, olmaz elə şeylər. Oldu. Yəni dəqiq bilmədiyimiz şeyi yazmırıq. Fərqli qiymətlərdə alınabilərdi. 4-lə 5-i yazdıq, amma yenə dairədə yazdım. Nəyə görə? Çünki bilmirəm hansı 4-dür, hansı 5-dir. Qalır bir dənə sualı cavablandırmaq. Bundan sonrası 10 də elə şeylər. Sonuç olacaq ki, konkret olaraq bunların konkret qiymətini, bir-bir qiymətini bilməyimizə gərək. Qalmayacaq, onsuz bu sualda bilədə bilmərik. İndi üçbucaq fiquru deyir, aşağıdakılardan aşağı -şağı hansı ola bilər? Elə burdan da biz bilə bilərdik ki, başdan biz üçbucağı deməyə dəqiq tapa bilmirik ki, bizə ola bilər sualını soruşur. Üçbucaq ya 4 ola bilər, ya 5 ola bilər. Variantda təbii ki, ikisindən biri veriləcək. Oldu E variantı. Bəs ay müəllim birdən ikisi də verilsə, ikisi də verilməz. Gəlsə, gələrsiz üstümə mənlikdir. Keçdik növbəti suala. Nə ulduz plus qara kvadrat hansı aralıqda deyir qiymət alır? Nə ulduzla qara kvadrat hansı aralıqda qiymət aldığını bilməyin üçün. Ulduzum da, qara kvadratında ikisinin də qiyməti dəqiq deyil də dəyişkəndir. Nə edəcəksiz? Baxın, ən birinci sürətli tapmaq üçün hər ikisinin minimum ola biləcəyi qiymətə baxın. Ulduz minimum 4 ola bilər, qara kvadrat da minimum 6 ola bilər. Gəldik. Ulduza yazdıq 4, qara kvadratda da minimum 6. Sordaq nəyin yəncirsiz? Maksimum qiymətlərini yazırsınız. Ulduz maksimum 5 ola bilər, qara kvadratda maksimum 8 ola bilər. Gəldim. Görürsüz ulduz maksimum 5, qara kvadratda 8. İndi 4 ilə 6-nı toplayanda 10 eləyir, 5 ilə 8-i toplayanda 13 eləyir. Arasına bir dənə dev satırsız, olur 10-13 aralığında. Qutardı getdi. Doğru cavab oldu A variantı. Deməli bu cəm 10 da ola bilər, 13 də ola bilər. Başlayacağıs niyə aralığında? Çünki 11-dən 12-də ola bilər. Ulduz 4 olsa, qara kvadrat 8 olsa, 12-də ola bilər bu cəm. Ulduz 5 olsa, qara kvadrat 6 olsa, bu cəm 11-də ola bilər. Oldu? Ona görə o 10, 11, 12, 13. Hər biri doğrudur. Oldu? Bunu da yazdık, qaldı bir dənə sonuncu sualımız. Bir mütləq doğru olan variantı seçin. Baxan kim buna atıram, çünki bütün fiqurlar bir-birindən fərqli idi. Digərlərini də şərtlərə baxıb müəyyənləşdirəcəyiz təbii ki. Mən birbaşa cavaba gəlirəm. E variantıdır. Nəyə görə? Çünki bunların cəmi 4 ilə 5 bilmirdik düzdür hansı hansıdı amma əssodu bilirdi ki 9 eləyir. Üçbucağı da tapmışdıq başdan ki 9dur. Bərabərlik ödəndiyinə görə siz də baxaq tez nəzər yetirək. Görürsüz cəmi 9dur. Qara üçbucağı da həqiqətən 9dur. Hər şey ödəndiyinə görə ona görə birbaşa bir, bir dənə E variantını götürdük, keçdik. Digərlərini yoxlamaq qaldı sizə. Biz növbəti suala. Əməli sualı çox üzərində qalmıram, birbaşa gəlirəm nəticəyə. Ədədlərə baxın. Ədədlərə baxasaz tək ədəddir, düzdür? Hətta sadə ədəddir. Bir əvə özünə bölünür. Görürsünüz, nə qədər bir-birindən əlaqəsiz, dəxilsiz ədədlər var. Belə olanda əksər hallarda bunların tərsi ilə bağlı bir şey olur. Ona görə 37-ni 13-ü toplasam 50 eləyərdi, 104-ə çatmır. Bir dəfə də, də tərsinə yoxlasam 73-lə 31-i toplayanda nə şey eləyir? Gəlir eləyir 104. Qotardı getdi. Oldu. Ondan sonra Və yaxud da deyək ki, lap belə eləmək istəmirsinizsə, addım-addım belə də eləyə bilərsiniz. 7 ilə məsələn 3. Görürsüz burada 3. On elədi 3-lə 1 də elədi 4. Deməli, ikinci rəqəmləri toplayıb əvvələ yazır da deyə bilərsiniz, birinci rəqəmləri toplayıb axıra yazır. Bu formada deyib ifadə eləyə bilərsiniz. Və yaxud da tərslərini topluyursunuz. İndi hansısa rahatsa. Və yaxud da burdan da oxuyuruq. Görürsüz 5-nə 9-un cəmi 14 + 6-nın ikinci cəmi 800. İndi 2-nə 6-nın cəmi, əvvələ yazacağıq 8, 4-lə 5-in cəmi 9. Və yaxud da tərsinə çevirin. 24-nə 65-in cəmi 89. Eyni şeydir. Doğru cavabı bildik. A variantı. Növbəti sual. 4-dən 10-a qədər ədədləri bir sıraya elə düzmək lazımdır ki, aşağıdakı şərtlər ödənsin. Deməli 4-dən 10-a qədər ədədləri düzəcəyik. Əvvəlcə baxaq görək bizdə 4-dən 10-a qədər nələr var? Buradan yazım 4 5 6 7 8 9 10. 4-dən 10-a qədər bunlardır bizdə olanlar. Bunları addım-addım yerləşdirməliyik. Deyir 4, 8 və onların arasındakı ədədlərin cəmi 25-ə bərabər olsun. 6, 10 və indi şərtləri bir də oxuyum, vaxtın zalməyim. Nəyəcəm? Burada əsas bilməli olduğumuz məsələ nədir? Burada əgər deyirsə ki, məsəl üçün 7, 8 və Onların arasındakı ədədlərin cəmi 20-ə bərabər olsun. Burada çox adam düşünür ki, 7-ni və 8-i yazım digərlərini də doldurma arasına ancaq aradakıların cəmi 21 olsun deyə düşünürlər. Amma o şəkildə deyil. O demir ki, şərtdə deyilmir ki, 7-nin və 8-in arasındakı ədədlərin cəmi 21-ə bərabər olsun. Deyir ki, 7,8 və onların arasındakı, yəni 7-ni və 8 özü də daxil olmaqla. Onların arasındakı ədədlərin cəmi hamısı bir yerdə 21-ə bərabər olsun deyir. Oldu? Çox bilmişlik elib, daha rahatdı deyə 3-cü cümlədən başlayıram. Görsə yazdım 7 8. Düzdür? Biraz yaxın yazım. Aləm bir-birinə dəyməsin. Rəngimizi də dəyişək. Görsə yazdım 7, birlə 8. 7 ilə 8 bir yerdə nəçə eləyir? 15 eləyir. 21 olmaq üçün nə çatışmır? 6. Quturdu getdi. Görsə yazdım bura. Yenə təşəkkür edirəm. Bunu birbaşa qayda kimi yadda saxlayın. 2015-də qəbulda olub bu sual. Yenə imtahanda ola bilər. Çaşırtmayın. Deyirsə 7, 8 və onların arasındakı ədədlər, deməli bunları da nəzərdə tutur. Şərti dəyişərmi? Sizin fikirləşirsiniz kimi formalisalarımız salmaz. Oldu? Ona görə diqqətli olun burada. İndi 21 elədir bunlar, üçü bir yerdə. Sonra keçəm növbəti cümlələri oxumağa. Məsələn baxım bura. 6, 10 Və onların arasındakı ədədlərin cəmi 24-ə bərabər olsun. Onu buraya yazsam səhv olacaq. Çünki 6, 10 və bunun arasındakı ədəd və yaxud da ədədlərin görəs ədəd dolardı. Əllərimi mötərizədə yazıb. Cəmi 24 eləmir. 23 eləyir. Ona görə də deməli onu bu tərəfə yazmamalıyam. Onu götürürəm, yazıram sağ tərəfə. Nə fikirlərin? 6, 10 və həqiqətən bunların arasındakı ədədin cəmi bir yerdə 24-ü verir. Mən ikinci şərti də düzəltdik. Plus, plus qaldı birinci şərt. İndi 4, 8 və onların arasındakı ədədlərin cəmi 25-ə bərabər olsun. 4-ü buraya yazsaq 4 ilə 8 və arasındakını da toplayanda 22 eləyir, 25 eləmir. Onca 4-ü hara yazacağam? 4-ü silib yazacağam əvvələ. İndi baxım. 4-dür, 8-dir, bir yerdə 12 eləyir. 7-ni altına toplayanda 13, 25-i verir həqiqətən də. Onca deməli 4-ü əvvələ yazmalımışıq. Bütün şərtlər ödəndi burada. Amma nə deyirdi? Deyir 4-dən 10-a qədər olan ədədləri düzmək lazımdır. 4-dür, 7-dir. 6, 8, 10. Bunları düzdük. Bəs 5-lə 9-nu eyni yəcəyik. Artıq 5-lə 9-u bilmirik də hardadır. Bununla bağlı şərt verməyib ki. 5-lə 9-un hər ikisini əvvəldə də yazıb yoxlamalıyıq. Hər ikisini axırda da yazıb yoxlamalıyıq. Bir sıra yarada bilərik, yəni. Və yaxud da 5-in deyək ki, 5-i axırda yazaram ədədlərdən birini, yəni axırda Birinə əvvəldə yaza bilərik, fərqi yoxdur, beş əvvəldə yoxsa doqquz əvvəldə. Bir fərq eləməyisə oldu. Yəni biz artıq sıranı düzəldəndə 5-nə 9-un yerini bilmirik də, hə? Bunları pozmamaq şərtiylə 5-nə 9-u əvvələ də, axıra da və ya hətta birinə əvvələ, birinə axıra da yaza bilərik. İndi yazandan sonra deyir ki, ona görə də 8 ədədi neçənci yerdə ola bilər? İndi 8 ədədinin yeri lazımdır bizə. Baxın, əgər 5-nə 9-u əvvələ yazsam, 5-nə 9-u əvvələ yazsam, 8 neçənci yerdə olacaq? Əvvəldən sayırıqsa 1 2 3 4 5 6-cı yerdə olacaq. Oldu? Axırdan sayırıqsa 1 ikinci yerdə olacaq. Oldu? Əvvəldən də axırdan da hər ikisini saymalısınız. Mütləqdir bu. 6-cı və 2-ci. Oldu? Bilmirəm axı, bəlkə 5-dən 9-u mən əvvələ yox axırə yazmalıyam. İndi axırə yazaq 5-dən 9-a. Sayanda 1 2 3 4-cü. Əvvəldən 4-cü, axırdan da 1 2 3 4-cü. Mən əvvəldən də, axırdan da 4-cü yerdə olmuş olar. İndi 5-lə 9-dan 1-ni əvvəldə, 1-ni axırda saxlasaq, əvvəldən sayanda 1 2 3 4 5-inci olur. Yazdım bura 5-inci. Axırdan sayanda 1 2 3-cü olur. Oldu? Yazdıq 3-cü. Qotardıq 7. Deməli 8 ədədi neçənci yerdə ola bilər? 2 3 4 5 6 də ola bilər. Ni variantlara baxırıq? Variantlarda bizim sırf bu ədədlərin olduğu və ya həm də bunlardan hər hansısa birinin olduğu, bir neçəsinin olduğu variant hardaddı? B variantında. Görsdür 4 5 6-ncə. D-də 7-ci yazılıb, sonra E-də 7-ci, C-də 7-ci yazılıb, A-da da 1-ci yazılıb. Bu variantlar ona görə səhv olmuş olur. Oldu? Əvvəldə dayanmasız. Yəni indi baxım bu sual məsələ üçün xırdaladım nəyə görə? Çünki Axırdan saymaqda bilməlisiniz. Biraz şərti dəyişsələr, aləm gedəcək bir-birindən. Yadda saxlayın ki, bizə kim deyib ki, saymaq mütləq soldan başlamalıdır. Məsələn, Ərəblərə görə Ərəbbə sağdandır, düzdür? Sayarkən də elə sağdan başlayırlar. Nə oldu? Çinlər üçün hər şey ortadandır. Biz də çox vaxt öyrəşmişik soldan sağa. Oldu? Ona görə də konkret olaraq hər bir şeyi mantiqdə nəzərə almalıyıq. Sürətləli olaraq tapmaq istəsəydik, biraz nədən istifadə edə bilərsiniz? 8 ədədini soruşmur. Biz bilirik ki, 8 ədədi Nə isə arasında istifadə olunub. Düzdür? Aradadır da, arada qalır 8. O deməkdir ki, 8 aradadsa nə əvvəldə, nə də axırda deyil avtomatik. Ortalarda bir yerdədir. İndi əvvəldə, axırda 7 dənə ədəd var da, burada sayanda. 1-ci və 7-ci ortadadsa 1-ci və 7-ci yerdə. Yəni əvvəldə və axırda olmayacaq 8. Onun üçün hər də 1-lə 7 varsa, bunlar da çıxıb sürətli cavabı B variantında tapa bilərdik. Mən bu sualı axır ki, yaxşı bir şəkildə öyrəndiyimizi düşündüm. İndi keçə bilərik növbəti suala. Gəldik bu suala. Bu sualda nəyirik? Diqqətlə baxanda çoxunuz burada fərqli məntiq axtarmağa çalışırsınız belə. Əslində bir şey yoxdur. Yəni elə qeyri-adi, daha doğrusu, elə yoxdur elə də qəşəf var. Mən nə deyim, heç sözümə gəlmir. Mənim nə isə. Yəni belə deyim, bunlar arasında bir əlaqə sırf nizam-intizam axtarsanız da, məncə sizin düşündüyünüz şəkildə, belə deyim, bir məntiqi yoxdur. Burda neyin yersiz? Nədən istifadə edirsiz? Sadəcə ümü göz gəzdirdəndə ümün baxanda görürük ki, hər fiqurdan sanki 2 dənədir. Sanki hər il 2 dənədir. Biri burada, biri burada. Düzdür? Sadəcə burada qaradır, burada ağ forması verilib. Nə fikirlərin? 3 işarəsindən də 2 dənədir. Biri burada, digəri də burada. Sadəcə birinə qara, birinə ağ verilib. Oldu? İndi başqa. Görürsüz burdakı. Bu fiqurdan da biri burdadır, biri burada. Biri qara, biri ağ verilib. İndi Bizə nə lazımdır burdakı? Görürsüz bir dənə bu forması var. İndi burada olacaq, sualın yerinə yazılacaq da, bunun qaraları ağ olmalı da, ağ qara. Düzdür? Yuxarısı görürsüz qaradır. Yuxarısı o formada ağ olan variant hardadadır? C-dədir. Aşağısı ağdır, aşağısı qara olan variant yenə hardadadır? C-dədir. Doğru cavab nə oldu? C variantı. Yəni sadəcə hər iki fiqurdan 2 dənədir. Sadəcə birində ağ olanlar, digərində qaradır. Və ya o da birində qara olanlar, digərlərində Digərində ağdır. Qutardı getdi. Bu sualda bildiyimizə görə gəldik növbəti suala. Növbəti sualda da nə deyir? Aha, bir dəqiqə rəng dəyişəm. Gəldik. Növbəti sualda görürük ki qaraları ağ rəngə çevirib, ağ olan hissələri də qara rəngə çevirib. Qutardı getdi. Sadəcə gəlirik diqqətli bir şəkildə qaraları ağ eləyəcək, ağları qara. Məsələn ən orta hissədən başlasaq, qaradır, düzdür? Ortası kvadrat. Deməli ağ olmalıdır. Deydə qara verilib, atdıq getdi. Digər variantlarda hələ ki düz gəlir. İndi bunun arxa çevrəsinə baxsaq, kvadratın ağ idi bura, düzdür? Ağ idisə kvadratın artıq arxa hissəsi qara olmalıdı. Beydə ağ verilib, Y-də ağ verilib. Y-ni də, B-ni də atdıq getdi. Oldu? Sonra məsəl üçün bundan sonra gələn hissəyə baxsaq, görürsüz gəldik. Bura qaradır. Qara dursa mütləq ağ olmalıdı. Görsə A-da da, da. C də də hərkisində iki sı qalibdə, ağda. İndi gəldik bu hissəyə, burada böyük bir ağ romb işarəsi var, arxada qalan. İndi nə olmalıdı? Bu mütləq qara olmalıdı. Görürsüz buraların hamısı qaralmalıdı. C də qaralıb, amma A da sanki yarım-yarım qaralıb. Çox az hissəsi qaralıb. Ona görə anında atdıq, doğru cavab qaldı C variant. Yəni düşünmürəm bu sualda nə səhvliyə, ona görə çox üzərinə qalmıram. Gəldim növbəti kub sualına. İndi bu kub sualında görürük ki, belə bir qutudu. Biz bunun uyğun variantını axtarmalıyıq. Qısa formada açılışını çəksek bunun. Görürsüz, üçlü formada açılışını çəkirəm. Görürsüz, kağız formasında təsəvvür eləyirik. Burada görürsüz belə bir üçbucaq var. Və üçbucağın təpə nöqtəsi baxır düz, sol hissəsi qara olan, görürsüz, sağ hissəsi, sağ sütunu ağ olan bir üzə. Oldu, sol tərəfində nə var? Belə bir qara üçbucaq var. Niyadda saxlamalıyıq ki, kubda yanbayan üzlərin vəziyyəti heç vaxt pozulmur. Ona görə nə edəcəyik? Sırf bu şəkildə uyğun bir variant axtarıb seçmiş olacağıq. Gəldik. İndi axtarıram. Görürəm ki, C variantı baxan kimi, daha doğrusu A variantıdır bu, hə. A variantı yuxarıdakı, yəni bura. Baxan kimi yanlışdır. Ona görə ki, biz bu açılışımıza baxanda görürük ki, bizim bu balaca qara üçbucaq var, ha? Görürsüz bu qara üçbucaq Bu qara ilə sol tərəftəki qara ilə bel-belə birləşmiyib ki, amma A variantı bunlar birləşib bir-birinə. Yan bayın üzlərin vəziyyəti heç vaxt dəyişməz. Ona görə də A variantına baxan kimi ata bilərik və yoxda bizim üçbucağımızın təpə nöqtəsi nəyə doğru baxır? Sol tərəfi qara, sağı ağ olan bir üzə tərəf baxır. Düzdür? Ona görə də mütləq nə olmalı idi? Bura tərəf baxmalı idi, amma görs boşluğa doğru baxıb. Ona görə e, A variantını yensə idim bu da. A variantını rahat rahat başdan ata bilərik. İndi eyni şəkildə digərlərinə baxsaq. Üçbucağın təpə nöqtəsi kənara boşluğa baxır, halbuki burada elə değildi. Ona görə C endi atdıq. Eyni şəkildə D-də. Üçbucağın təpə nöqtəsi tam baxın bu qara hissəyə baxır. Amma necə olmalı idi? Buradakı kimi, solu qara və yaxud da burdakı kimi. Solu qara, sağa ağ olan bir üzə tərəf baxmalı idi. Bunu da atdıq, y-də də görürsüz, ağ hissəyə baxır, bütün ağa baxır. Amma necə dayanmalı idi? Sol tərəfi qara, belə. Sağ tərəf bura da ağ olmalı idi. Oldu. Amma b variantına durub bu hissədən baxanda və yaxud telefon artı çevirədə bilər. Həqiqətən də solu qaradır, sağı ağdır. Və yaxud da biz bu fiquru 90 dərəcə fırladıb aşırıb da baxa bilərik. Belə bir hüquqa malikik. Çevrəndə görürük ki, gəlir üçbucaq belə dayanır. Həqiqətən də sol tərəfdə güc bucaqla da vəziyyəti gözdənmiş, qorunmuş olur. Ona görə istəyənin halda doğru cavab nədir? B variantıdır. Yenidən atdıq keçdik növbəti sualımıza. 72-ci sual. Sürətli formada gəlirəm. Düşünürəm ki, artıq hamınız sökürsüz bu sualları, ona görə üzərinə qalmayacağam. Biz nə endirdik? Əvvəlcə ya birinci şərtin şəkl, ikinci şərtinin üzərinə ya da ikincini birinci üzərinə çəkirdik. Sonra alınmış hazır şəklinlə Buradakı şəkil bir-bir eynil olmalı idi deyirdik. Oldu? İndi ona görə də baxın, burdan deyək ki, hər hansısa bir xətləri gətirdik, bura əlavə elədik. Əlavə elədiyimiz xətlər bizim doğru cavabımız olur da. Bunun çapda özündə olanlar doğru cavab kimi götürülə bilməz ki, düzdür? Bunu bilirik hamımız. İndi fikir verin, bu şəklin özündə, yəni bizim cavabı axtaracağımız hissədə belə bir yuxarıda sol tərəfdən nöqtədən başlayan diaqonal belə bir əyri xətt var. Nə yəni, həmin bu xətt çapın özündə var da, deməli cavab variantında olmamalıdır. İndi yəni, baxsaq, A variantına həmin xətt verilib. Amma olmamalı idi axı. A-nı atdıq. B-də də verilib, C-də də verilib, D-də də verilib. Amma olmamalı idi. Ona görə bu variantları atırıq birbaşa. Am fikir verin, D-də verilmiyib. Həqiqətən də verilməməli idi. Çünki bu çapdadır. Bizim yalnız çəkdiyimiz hissələr cavab ola bilər. Ona görə birbaşa nəyinlik deyirik ki, doğru cavab D variantıdır. Keçirik növbəti suala. Niyə 70? Necəncə də sualdır bu? 3dür ya 4dür, belə olmalıydı. Bəlkə də 72-də. Nəysə, əssodudur ki, sualı görürük, gözümcün qarısında da başlıq yazmağa. Niztemli olmağımız üçün, aləmi qatmırıq bir-birinə, diqqətlə baxsaq. 1, 2, 3, 4 dən şəkillərimiz var, 5-incini biz axtarırıq. 1-ci şəkildən 2-ci şəkllə keçəndə diqqətlə baxanda görürəm ki, baxın, bu hissə də dəyişməyib ki, Oğur 10 miyəndən hələ kişim yoxdur. Fikir verin. Sol tərəf, yəni bu diaqonal dəyişib, gəlib olub bu formada. İkinci şəklə keçəndə. Sonra nə baş verib? Ancaq sol bu hissəyə baxıram, ha, başqa heç yerə baxmıram. Baxın, sonra olduğu kimi dayanır. Sonra fikir verin, nə baş verdi? Yenə dəyişdi. Trikətan formasını aldı. Sonra yenə nə olar sizcə? Həmin diaqonal olduğu kimi dayanar. Məntiqdən bunu təxmin edirik, düzdür? Gördük ki, bir dəfə dəyişib, olduğu kimi qalıb. Təzədən yenə dəyişib, təzədən yenə normal olduğu kimi qalar. Bir dəfə dəyişir, bir dəfə olduğu kimi qalır. İndi 4-cü şəkildən 5-ci şəkllə keçəndə dedik ki, olduğu kimi qalmalıdır. İndi baxın, A variantında 4-cü şəkildəki kimi, yəni olduğu kimi qalıb. Amma B-də olduğu kimi qalmayıb. Ona görə B variantını başdan atdıq, getdi. Rusəyə fikir verin. C də olduğu kimi qalmayıb. Düzdür? 4-cü şəkildən 5-ci şəkildə, şəkildə. həmincə eyni olmalıdır. Görürsüz C-də qraldıq, getdi. D-də yenə olduğu kimi qalmayıb. Ona görə D-də qraldıq, getdi. Görürsüz 3 dənə variantı yalnız şəklin sol diaqonalına baxmaqla tapdıq. İndi keçək digər diaqonalına baxmağa. İndi keçirik digərsizə. Görürsüz sistemlə variantların onunsa açıq sual olmurublar. Oldu? Yarımını sağ tərəfinə. Baxın bu formadadır. Olduğu kimi qalıb sona baş verib, sonra dəyişib. Sonra təzədən yenə olduğu kimi qaldı. İndi yenə nə olmalı? Dəyişməlidir. Yəni olduğu kimi qaldı, dəyişdi. Olduğu kimi qaldı. İndi artıq burada 5-ci şəkildə dəyişməlidir. İndi 4-ü 5-i müqayisə edəcəyik. Baxın. Dəyişəndə sizcə A-dakı kimi bir vəziyyət alınar, yoxsa E-dakı kimi alınar? Təbii ki, əvvəlki hissənə nəzər yetirdiksə, əvvəlkiyə baxdıqsa, orada necə nizam-intizamla platon kimi alınmışdırsa, yenə belə bir platon kimi bir forma alınar da, düzdür? Hər halda E variantında kimi əcayib. Yəni bel forması, yəni sanki görürsüz bu ikinci hissələri içəriyə doğru çevrilmiş formada qalmaz. Ona görə nə deyirik? Deyirik E də yanlışdır. A variantını doğru cavab formasında götürürük. İndi Y-nin niyə yanlış olduğu siz beyninizi qarışdıra bilər. Amma baxın, nədən də bilə bilərsiz bunu? Fikir verin. Fiqur simmetrikdir. Görürsüz solundan sağ Eyni şəkildə çevriləndən sonra yenə fiqur necədir? 3-cü şəkildə. Yenə simmetrikdir. Sağla sol eynidir. 1-ci şəkildə eynidir sağla sol. 3-cü şəkildə də eynidir sağla sol. 1 3. İndi 5-ci şəkildə yenə nə olmalıdır? Sağla sol simmetrik olmalıdır. Baxın görün solla sağ burda simmetrikdir yoxdur. Xeyr. Amma A variantına baxın. Görsə A variantının solla sağ tam simmetrikdir. Ona görə istəyən aldı nə olmuş olur? Doğru cavab olmuş olur. A variantı. Əgər siz Belə getmisinizsə, əvvəlcə bura dəyişir, sonra məsəl üçün bura dəyişir. Əvvəlcə bura, yenə, sonra bura. Şərtini getmisinizsə, yenə eyni şey həmsiniz, bir problem yoxdur. Əgər sonra cavabı tapdıq, doğru formada da izah elədik, keçdik növbəti suala. Gəldik, Noyabrın 27-si deyir, çərşənbə günüdürsə, həmin ayda təşkil edilməsi nəzərdə tutulan konsert proqramının həftə sonuna təsadüf etmə ehtimalını tapın. Noyabr ayında Biz bilməliyik ki, 30 gün var. Ümumiyyətlə 4 dənə ayımız var ki, yadda saxlasaz yaxşı olar. Apreldir, iyundur, sentyabrdır, bir də mayabırdır. Bunlar 30-undandır. Yerdə qalan fevral 4 ildən bir 29-undandır. Digər aylarsa normalda 31 gündandır. Normaldır ya, hər zaman 31 gündandır. Oldu. Nöyabrın 27 noyabrın çərşənbə günüdsə, həmin ayda təşkil edilməsi nəzərdə tutulan konsert proqramının Həftə sonuna təsadüf etmək ehtimalını tapın. Məsələn, adi belə bir şey deyim. Mən deyək ki, görüşəcəm bu həftə tələbələrimizlə. Həm o tələbələrimizlə cümə günündə görüşmək ehtimalı, bu həftə ərzində cümə günündə görüşmək ehtimalımı tapın desəm sizə, siz nə yeyəcəksiniz? Həftədən danışdıqmdan sonra, düzdür? Həftənin ümumi gün sayı, ümmi gün sayı 7 gündür. Baxın yazırıq 7. Dedim ki, cümə günü düşmə, görüşmə ehtimalım. Cümə günü həftədə neçə dəfə olur? Bir zə dəfə olur da cümə günü həftədə. Ona görə baxın. Yuxarıya da yazdım. Həmin o 1 dənə cümə gününün xüsusi günlərin sayı. Görsə yazıram burax xüsusi günlər. Deməli ümumi günlər aşağıda yazılır, xüsusi günlər yuxarıda yazılır. Və alınmış bu kəsr bizdə ehtimalı formalaşdırır. Deməli mənim tələbələrlə cümə günü görüşmə ehtimalım 1/7-dir. Çünki həftənin ümumi 7 günü var və bu 7 günlə həftədə yalnız bir dənəsi cümə günüdür. Oldu, qutardı 7. Məsəl üçün desəydim, ay ərzində cümə günləri görmək ehtimalım, onda həmin ayın günlərini yazacağdım aşağıya. Məsəl üçün 31 günü varsa. Sayacağdım bu ay ərzində neçədən cümə günü var. Məsəl üçün özümə atıram, deyək ki, 4 dənə. Yazacağdım 31-də 4. Oldu? İndi bunu nəyə görə dedim? Gəlirəm burdakı şərtimizə, məsələmizə. Hələlik bunu yadda saxlayırıq. Ümumi günlər aşağı yazılır, xüsusi günlər yuxarıya. Burdan birbaşa cavabı tapırıq. Oldu? Gəyə indi düzəyək. Noyabrın 27-si çərşənbə günüdsə. Baxın, noyabrın 27-si çərşənbədsə. Çərşənbə yazdım bura. Mənə nə lazımdır? Boya ərzində nəzərdə tutulan görüşün, konsertin Şənbə və yaxud da bazar gününə təsadüf etmə ehtimalı lazımdır. Deməli mən may ayında xüsusi günlər kimi şənbə və bazar günlərinin hamısının sayını hesablamalıyam. 27-si çarşənbədirsə, 28-i çarşənbə 3-cü gün deməkdir bu arada. 28-i cümə axşamıdır, cümə axşamı. 29-u cümədir, 30-u şənbədir. İndi baxaq görək noyabr ayında neçə dənə şənbə, bazar var bizdə. Bir yerdə ağızda, bir yerdə ağzın sayıları. Noyabrın 30-u şənbədirsə, bir həftə əvvəl 7 gün çıxırıq. Noyabrın 23-ü şənbədir, 24-ü bazardır. İndi 23-ü şənbədirsə, bir həftə əvvəl yenə 16-sı şənbədir, 17-si bazardır. Şənbə bazar dediyinə görə bazarları da sayırıq. Bir həftə əvvəl 9-u şənbədir, 10-u bazardır. Yenə bir həftə əvvəl 2-si şənbədir, 3-ü bazardır. Oldu, qutar gəl. Bir həftə əvvələdir keçsə, artıq gedib çıxırıq oktyabra. Gedə-gedir yax. Ona görə də saymırıq. İndi baxın, cəmi neçə dənə şənbə bazar günləri olmuş oldu bizim noyabr ayımızda? Diqqətlə baxsaq 1 2, düzdür? 3 4 5 6 7 8 9 dənə. Cəmi 9 dənə şənbə bazar günümüz oldu. Xüsusi günlərimizin sayı 9dur. Yazdıq yuxarıya. Bəs noyabr ayı Neçə gündən ibarətdir? 30 günlükdür. Ay 30-undandır. Bunu da yazırıq. Aşağısı isə nə onun doğru cavabımız 30.9. Deməli, hər hansı bir tədbirin, görüşün, konsertin həftə sonunda, yəni şənbə bazarə düşmə ehtimalı 30.9-dur. İndi 30.9 variantda yoxsa eniyəcək? Təbii ki, ixtisar gələcək kəsrə. Ona görə qorxub qalmırıq. 30-nu 9-u 3-ə ixtisar elədik. 3 bura, 10-a bura. Nə oldu? 0.3. Doğru cavab oldu C variantı. Gəldik keçdik, növbəti suala soyevə zədir. Hansı ədəd yazılmalıdır? Əksər hallarda belə çoxlu rəqəmlərdən tək rəqəmli bir ədəd alınırsa, onda ya cəmlərini topluyub alınan, deyək ki, ədədin rəqəmlərini vuruq bir-birinə, ya birbaşa rəqəmləri vuruq bir-birinə. Yəni elə qeyri-adi fərqli bir şeylər düşünməyin. Niyoxlayaq? Birinin cəmləri yoxlayaram. 4 5 6 7. Toplayanda eləyir, neçə? 20. 20 elə 22-yə daha doğrusu. 23 elədi. Niyə 22-dən 4 necə almaq olar? Ya 2-ni 2-nin toplayırıq 4 eləyər, ya da 2-ni 3-ə vurarıq 6 eləyər. Düzdür? Nüşə aşağıda yoxlayaq. 9 4 13, 5 gəldi 18, 6 da gəldi 24. İndi 2 dəfə 4 oldu 8. Yoxladıq, həqiqətən düzdür. 4 4 7 7 toplayanda 22, 2 dəfə 7. Oldu 4. 1 9 4 2 toplayanda 16, 1 dəfə 6, elə də 6. İndi 4 8 9 9. Bunlar da toplayanda eləmiş olacaq 30. 30-da 3i 0-a vuranda olmuş olacaq 0. Deməli doğru cavab nə olmuş oldu? Olmuş oldu A variantı. Bu sualı öyrəndik, gəlib keçirik axır ki 75-ci suala. Prizman deyir açılışı ilə özünü müqayisə edərək x, y və z-i müəyyənəşdirədir. İndi biz burada bilməliyik ki, bu bizim prizmamızın qapağıdır. Biz bunu qutu formasına salanda yan üzlərə həmin o qapaq toxunmur. İndi biz kağız üzərində bunu bu tut formasına sala bilməyəcəyimizə görə bu hərflərin hansı hissəyə birləşdiyini təxmin eləyib oradan cavabı tapa bilərik. Niyadda saxlayın ki, bunu təkrar kimi sola, sağa fırlada bilərik. Fırladanda, sol tərəfə fırladanda görürsüz bu hissə bura ilə yapışır. O deməkdir ki, baxın, ordakı F düz gəlir, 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 oturur bu 2 ilə 3-ün ortasına, yəni bu hissəyə. Oldu? Ona görə görürsüz baxın Bunu bura çəkirəm ki, F bura gələcək. İndi F bura gələcəksə, F-dən bu tərəfə E var. E hara gəlir? E artıq gəlir bura birləşir. Oldu? İndi sonra sağa doğru alışırsaq, bunu fırlatsaq təkər kimi. Qayda da bu bunyadı saxlamaq. C gəlir bura birləşir. D gəlir bura birləşir. Bir də burdakı E gəlir həm də bura birləşir. Bu kağızla bu kağız kənarda bir-birinə bağlanacaq axı. Ona görə deməyin bəs E niyə 2-dən oldu? E 2-dən olmur əslində. Sadəcə biz görə bilmək üçün E-ni ye 2 yerə yazmış olacağıq ki rahat başa düşək. İndi baxın, F-i xətt boyunca gətirsəm, təkəri fırladanda F gəlir dayanacaq burada. İndi Y-ni xətt boyunca gətirsəm, Y gəlir dayananda burada. Sonra sağ tərəfə fırladanda təkəri C-yə gəldi dayananda burada, D gəlir xətt boyunca, dayanır burada, Y həm də bura yaza bilərik ki, bunlar onsuz da birləşəcək eyni yerdə. Oldu? Sadə görə bilməm üçün Y-ni 2 dəfə qeyd edirik. Bunu belə yazandan sonra indi hərflərin vəziyyətinə görə gəlib biz burada hərflərin rəqəmlərin bir-birinə baxışına görə gəlib burada bizə nəyi istəyir? X Y Z-ni. Məhsul olan X də Y də Z-ni rahat rahat tapa bilərik. Niqutunun bu hissəsində görürük ki, hərflər yazılır. Biz də qutunun həmin yuxarı qapaq hissəsinə hərfləri düzə bilərik. Sürətli formada düzmək istəyirsinizsə, fikir verin D ilə F-in düz arasında nə var burada? E hərfi var. Düzdür? Onun görə D ilə F-in düz arasında rahat rahat bura Y yaza bilərik. Hər halda bura yazmaq olmaz da, burada arada 3 dənə hərf var. Oldu? Görs D ilə F-in burada arasında 1 dənə idi. Burada da arasında 1 dənə qalırsa bura yazmalıyıq Y-ni. Burada arada 3 dənə var. Oldu? Götürüb bura yazmayın. Basıcacaksınız Y-ni orda yuxarıdadır, burada aşağıdadır. Qutu hər halda fırlana bilər də, düzdür? Bu görə də deməli qutunu fırladıblar. Y-nin yerini tapdım. Bundan sonra əslində çox da iş görməyimizə ehtiyac qalmır. Əgər istəsəz digər hərfləri də qutunun yuxarısına düzə bilərsiz. Məsələn fikir verin F nəyin arasındadır? Y ilə A-nın arasındadır. Ona görə F-ə fikir verin, Y ilə A-nın arasındadırsa bura A yazarıq. Sonra A nəyinlə nəyin arasındadır? F-lə B-nin. Ona görə götürüb A F-lə B-nin arasındadırsa bura B yazarıq. Oldu? Məsələn Baxaq görək D nəyin arasındadır? E ilə C-nin. Ona görə bura götürərik, yazarıq. D ilə nəyin? Nəyə baxmışdım? Heç, o da yadımdan çıxdı. B-ni tapdıq. Hə, D nə ilə nəyin arasındadır? E ilə C-nin. Ona görə götürbura yazırıq y, daha doğrusu C. E var. Oldu. Görsəm hər şey yazılmış oldu. Birbaşa tapılmış oldu. Və o vaxt heç bir dənə hərf qalmışdı. Onsuz da birbaşa düzə bilərik. Hətta bundan istifadə eləməyib belə yazmışdım da. Fikir verin. D D Y D F də. Bu istiqamətlə hərəkət edirəmsə D Y F. Ardınca nə düzə bilərəm? A D C. Hamsını bir-bir düzə bilərəm. Oldu? Belə də baxa bilərsiz. Qutardı getdi. İndi bundan sonra X Y Z-də tapmaq rahatdır. D ilə Y-nin birləşdiyi üz buradadır. Y-ı sürətli tapaq məsələn. D ilə Y-yə baxın. D-yə tərəf 11, Y-yə tərəf 12. Gəldik tez yazdıq. D-yə tərəf bura 11, Y-yə tərəf 12. Təbii bu yüz x olan 3 C ilə D-yə birləşib. C ilə D olan üzü tapdıq. Görürsən bura. C-yə tərəf 9dur, D-yə tərəf 10dur. Ona görə C-yə tərəf yazırıq 9, D-yə tərəf 10. X-ı da tapdıq. Oldu? Bu yüz nədir? Y ilə F-in üzüdür. Y ilə F olan üzə baxa bilərik. Görürsən solu 1, sağı 2. Soluna 1 yazdıq, sağı 2. Oldu? Qutardı. İndi x oldu 10, 10. y 12, z-də 1. 10 12 1 hardadadır? C variantında onun da doğru cavabını tapmış olduq. Bununla da 23 sulluq hissənin izahını yekunlaşdırdıq. Mənim səsim biraz batarmış kimi olur. Ona görə də növbəti dəstədə, növbəti videoda də biləmiş olacağıq digər sualların izahına. Əlimişik, ən sona həvəsindən düşmürük. Maksimum dərəcədə motivasiyalı olaraq növbəti izahlarda görüşərik. Uğurlar, hələlik.